Təcavüz nəticəsində dünyaya gələn o qızın acı taleyi. Belə birinin də travma qalmışım, çıxdım evdə. Sən axtarıramın araşdırması hər kəsi şoka salacaq. Az sonra... Salam, xoş gördük əziz tamaşaçılar, xoş gördük sizi. Mənə çox suallar gəlir, çox suallar gəlir, saytlar zəng gəlir, xoş gədəm xanım, münasibət bildirin. Bilirsiniz ki, bugün mənə Pərvanə xanım müraciət edibdir. Mən indi verilişə hazırlaşırdım deyə çox izləyə bilməmişəm, ona görə veriliş boyunca çalışacağım. Baxın, görüm nədir? Bilmiyorum. Yani. Ah Aynur, haradasan sen ay Aynur? Ne taleler var he? Aynur gel, gel buraya. Gel buraya Aynur. Ne taleler var? Görürsünüz. Ne taleler var? Nihat'ın anası buradadır mı? Gel. Simuzer Hanım. Aylar önce evladı yük maşınının altında kaldı ya tamaşaçılar. Çok dehşetli görüntülerdi. Çok dehşetli görüntülerdi o görüntüler. Ben o görüntüleri ürey ağrısıyla izledim. O ses ki var, o sesi ürey ağrısıyla izledim. Görürsün, bak, seni beni hiç incitmiyor. Görme, hakim hiç incitmiyor. Elin hat sen. Ben de senin başını götürüyorum. Ben de yavaş yavaş, yavaş yavaş. Yavaş yavaş, yavaş yavaş. Bazısı yavaş yavaş. Sen de bir ana için büyük bir faciədir, büyük bir dəhşətdir. Mikrofonu götür, uşağı yük maşının altında koyan o yük maşını idare eden sürücü ki vardı. O hardadır. İşləyir, işləyir, danışın. Bilmirəm, hardadır. O uşaq ora gedəndən sonra bu damət yoxa çıxıbdır. Ayın 18-də hadisə olub. Ata anası Mart ayının 18-i. Mart ayının 18-i, fevral ayının. Fevralın 18-i? 3 aya keçirdi ucay. Xəstəxanaya biz getdi, ondan həmən günü gecə atası, anası, bir də dayısı bizə yaxınlaşdı. Dayısı ərtə gəlmişdi. Bir dəqiqə, mənə kim sizə yaxınlaşdı, kim sizə yaxınlaşmadı, bunu qoy kənara. Mən deyirəm ki, bu uşağı bu hala salan damət hardadır? Bilmirəm. O vaxtdan yoxdur? Yox, bir dəfə, iki dəfə belə gəlib 20 gündən sonra. Gəldi, nə oldu? Heç nə, gəldi, heç nə, gəldi uşağın yanına. Uşaqla elə əyilib görüşür, elə bir nifrətli insan kimi. Damət bizim əməkdaşlarımız deyir ki, buradadır. Buyurun studiyaya, Damət bəy. Fevral ayının, deməli, 18-də Nihadı idarə etdiyi maşının təkərləri altında qoyan o şəxs studiyamızdadır. Gəlsin, qonaqlarımız var. Qonaqlarımızın təqdimatı ilə başlayaq. Mənə tamaşaçılar nə yazır? Deyir ki, xoş gedəm xanım. Mən bir aydır tamaşaçı, bir ay yox, artıq belə deyək, fevral ayından tamaşaçıların fikirlərinə çox önəm verirəm. Mənə tamaşaçılarım yazır ki, xoş gedəm xanım, danışmayan ekspertləri dəvət etməyin ora. 3 saat efir gedir, bir cümlə danışan ekspertlər olmasın. Çünki biz fikir dinləmək istəyirik, fikir eşitmək istəyirik. Mən də, indi həmişə deyirdilər, xoş gedəm xanım icazə vermir də danışmağa. Mən icazə verirəm, mən neyinim? Axır közünüz bu qənaətə gəldiniz ki, xoş gedəm xanım icazə verir. Hətta bəzən aparıcılıq etməyə də icazə verir. Amma... Baxmaq lazımdır. Əlibala Zalov qonağımız, Bakı Qızlar Universitetinin və Azərbaycan Dövlət Pedagoji Universitetinin baş müəllimi. Yeganə Əskərov, Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimi, psixologiya üzrə fəlsəfə doktoru.
Azərbaycan Vəkillər Kollegiyasının üzvü Vəkil Tahir Əli Rzayev. Azərbaycan Dövlət Pedagoji Universitetinin dosendi pedagogika üzrə fəlsəfə doktoru Zərif Əliyeva. Həmkarım Məhəmməd Əli Qəripli. Qeyri-hökumət təşkilatının rəhbəri Fatimə Hacıbəyli studiyamızdadır. Və canım ürəyim Medera Hospitalının illərdir sponsorluğumuzda olan Medera Hospitalının iki dəyərli peşəkar doktorları buradadır. Nə gözəlsiniz bugün. Ay Rəhimə xanım, ay necə yaşıl mənim rəngim, gözəllik, saç. Bu nədir? Bu nə gözəllikdir sizdə? Mikrofonu götürün. Fizioterapevt, Azərbaycanın tək fizioterapevti deyəcəyəm. Çünki o buna haq edir. Tək fizioterapevti Rəhimə Atəş. Aa, Fəxri bəy, siz də gəlmişsiniz. Mən elə bildim siz bugün gəlməyəcəksiniz. Amma bugün bu, bugün buradasınız. Bir dənə deyin görüm siz Allah. Bugün atam gəlmişdi, gələ bilmədim yanına. Kişiyə yaxşı baxdırma. Gəlin belə deyək, uroloq, androloqu Medera Hospitalının Fəxri Buliyev studiyamızdadır. Gözəl insan. Bugün gəldi, dediniz kimi müayinələrdən keçirdik. Sən Allah, mənə bir dənə bir şey deyən görüm. Kişinin vəziyyəti yaxşıdır. Yaxşıdır, yaxşıdır. Yəni, əməliyyata girməyəcək. Yox, çox şükür elə bir durum yoxdur. Mənim atam da mənim kimi qorxaqdır. Deməli, neçə gündür yalvarıram ki, Fəxri Quliyevin yanına get, Fəxri Quliyevin yanına get. Deyir, yoxa qorxuram, gedərəm birdən deyər əməliyyat. İndi bugün mən səhər tezdən çəkilişdəydim deyə atamla birlikdə gedə bilmədim. Amma atamı göndərdim bizim dəyərlimiz uroloq, androloq Fəxri Quliyevin yanına. Əsas o da əməliyyat yoxdur. Çox şükür əməliyyatlıq bir durum yoxdur. Yaşa bağlı müəyyən dəyişiklər var. O da dərman müalicəsindən düzələn bir şeylər. Ata da razı oldun. Heç bir... Nəysə. Kim, necə yəni? Niyə çıxmır kefirə? Efirə gəlsin, üzü görsənməyəcəkdir. Bəs bu ana çıxır. Bəs bu uşağı yük maşının altında qalan yaralı ana efirə çıxır. Siz niyə çıxmırsınız ki? Qorxacağınız bir şey mi var? Yəqin utanır. Nədən utanırsan? Aylardır ki, qalıb orada tək başına bu qadın, uşaq orada can verir. Ayağının kəsilməsi söhbəti var. Ondan mı utanırsan, qardaşım? Gəlin. Gəlin. Niyə gəlmirsən ki? Mikrofonu verin mənə. Mikrofonu verin. Niyə bir dəqiqə? Niyə qaçırsan ki? Gəl də mikrofonu çıxmırsan, efirə al, mikrofonu danış. Necə? Ay müəllim, mikrofonu al danış deyirəm. Efirə çıxmırsan, mikrofona danış. Qoy bu insanlar sizi eşitsin ki, siz nəyə görə bu uşaqdan qaçırsınız? Gəlin. Efirə gəlmirsən, danışırsınız. Mikrofon. Səsinizin də tanınmasından qorxursunuz. Yaxşı, Şahin, mənim səsimi al görək, buyur. Ay, vəkil, uşaq maşını vırıb. Qanunla necə? Uşaq qanundan uşaq maşını vırıb. Hə, elə dediniz də? Uşaq maşını vırıb da. Uşaq maşını vırıb. Demək, maşını təmir eləyək, düzəldək uşağın əzliyi. Uşaq yanından gəlib maşına girdi. Yəni, uşaq gəldi, maşına girdi? Bəli, qaça-qaça gəldi, girdi. Siz bu, harada idi o uşaq? Güzdəkdə. Güzdəkdə, Güzdək kəsəbəsində. Həmən yerdə... Mikrofona danışın, da? Keçid oldu, olmadı. Maşın sürən sürücü gözləməlidir. Peşəxotda vurur. Piyadanı gözləməlidir, maşınla məsafəni gözləməlidir. İndi orada gizlənməklə məsuliyyətdən qaçmaq istəyir. Sən orada yox, gedib elə hansısa dərədə gizlənsənsə, o qanun qarşısında cavab verirsin. Siz, yox, yaxşı, mən, Tahir müəllim, mən bir şey anlaya bilmirəm. Həkimlər bilirsiniz nə deyir? Ümumiyyətlə, bu uşaq getməlidir başqa ölkəyə. Və o ölkəyə getməsi üçün 50-60 min pul lazımdır.
bütün müalicə, müayinə xərclərin etməyə borçludur. Oh, bax, bax, orada siz bilirsiniz o uşağın müalicəsi üçün həkimlər 50-60 min pul istəyir. Hələ dəqiq rəqəm yoxdur. 6 min divarlarına xərc çəkmişəm. Necə? 6 min divarlarına xərc çəkmişəm. 6 min yox, bütün xərci siz çəkməlisiniz. Uşağa, hadisə yerində də məni güclü döyüblər qəşəng. Bir dəqiqə, sən bilirsən nə danışırsan? Mənim uşağımın ayağı kəsilmək təhlükəsi ilədir və mən gəlib sənə deyəcəkdim, yaxşı edib vurmusan mənim uşağımı, əcəb eləmisən, başını sığallayacaqdım sənin. Bəlkə sənə toy bayram da təşkil edərdim. Siz qaçmaq istəmişsiniz, siz orada tutuqlar. Mən heç ara qaçıb eləməmişəm. Onun əməlində eyni zamanda hadisə yerindən qaçma tərkibi də var, ağırlaşdırıcı aldı. Qaçmaq istəyirmiş, tutub saxlayıblar. Hara qaçırsan? Mən heç ərədən qaçmamışam, nə deyiləməmişam. Hadisə yerində təhkiləməmişam. Hadisə yerində olmuşam, polis əməkdaşları oraya gələnə kimi. Bir uşağı məhv eləyib, bəs bunu həbs eləməyiblər. Uşağın, uşaq... Hüquq mühafizə orqanları həbs eləməyiblər. Uşağı da o günə salan, məni də bu günə salan. Uşağın anası olubdur. Uşağın anası telefonla məsuliyyətsiz yanaşıb, uşağa telefonla oynayırdı yuxarıda minimarketin qabağında. Minimarketin qabağında. Qardaş, elə bir şey ola bilər ki, həbs olunmur. Bir saniyə, bir danışaq, bir dəqiqə. Nə deyirsin? Uşağın anası telefonla marketin, minimarket var orada, onun qarşısında telefonla idi, bir balaca uşaq yanında. Bu birisi uşaq da marşrutun qabağından çıxdı, girdi mənim maşınımın yanından təkərin altına. Bir dəqiqə deyəm. İndi bunlar nə demək istəyirsən sən? Anadadır da günah. Nə demək istəyirsən ki? Bilmirəm, anadadır. Qardaş, maşını kim idarə edirdi? Maşını biz. Bəli. Sən idarə edirsənsə, mən də maşını idarə edirəm. Sənin borcundur ki, ehtiyatlı olasan. Hətta orada keçid olmasa belə. Elə deyilmi? Olmasa belə. Bütün hallarda, piyada... Bu mənim maşının qarşısından çıxmıyor, vaxın yandan gəlib girib bu maşına. Yaşayış sahəsində olub bu. Sağdan da gəlsə, sən bir canlını şikəst eləmişsin. Gör, bu məsuliyyətdən qaçmaq haqqında fikirləşirik. Bəli. Bayaqdan bunun dedikləri bilirsiniz nədir? Məsuliyyətdən yayınmaq üçün. Mən heç bir məsuliyyətdən yayını verəmirəm. Sən o məsuliyyəti üzərindən götürəmiyəsən? Mən cəzamı çəkməyə də hazıram. Cəzam nədirsə, cəzamı verirsin. Yox, cəzanı çək, ondan işimiz yoxdur. Bu uşağın müalicəsi üçün ilkini deyirəm sənə, ilkin olan rəqəmi deyirəm. Dəqiq hesablanmayıbdır, xaricdən həkimlər gələcəkdir. Əgər getməzsə xaricə, uşağın ayağı kəsiləcək burada. Və gecikibdilər, 50-60 mindən söhbət gedir, qardaş. Mənim ona imkanım çatmır ki, mən onu 50-60 min, mən ona xərc çəkəm. Mən əlimdən gələn eləmişəm, 6 min divarında xərc çəkmişəm. Axıra kimi də o getmişəm, gəlmişəm. Mən imkanım yoxdur. Xanım, bir-bir də, gördünüz ki, Əli Bala müəllim danışır, lütfən. Danışsın, bitirsin sonra. Bu qədər saymazlıq olmaz. Sən bir insan milçək öldürmüsən, bir insanı vur şikəst elə. Bir aydı, üç aydı, iki aydı, bilmirəm. Gəlib bir dəfə maraqlanma ki, bu necə oldu? Maraqlanmışıq, mənlə maraqlanmışıq. Bütün valideynim, mənim... Necə, siz deyirsiniz ki, mənim bu imkanım yoxdur. Yaxşı, bəs bu imkansız ailə nə eləyəcəkdir? Xanım orada deyir, 20 gündən sonra gəlibdir. Bu imkansız ailə nə eləyəcəkdir? Şofir özü 20 gündən sonra gəlibdir. Sən imkanın yox uydu, çıxardın bura tamaşaçının qarşısına, deyərdin ki, mən də imkansızam, bir səhv də etmişəm, istintak da gedir, hansı qərarı verəcəklərsə saygı ilə yanaşıram, amma ay millət, ay tamaşaçılar, yardım edin bu... Mələk təcili olaraq niyə Türkiyəyə aparıldı? Sən mənim hər şeyim, sən həyatda kaç nəfəsinsin? İstanbuldan onunla bağlı hansı xəbər gəldi? Böyrəyində ki, əməliyyat keçiriləcək. Az sonra sən axtarıram da. Yəni bu sürücü günahkardımı? Mənə yazırlar sosial şəbəkələrdəki hər kəs xoş gedəm, hamı sürücü ilə işiniz olmasın. Yaxşı, o zaman nə edək? Kiminlə işiniz? Yazanlar deyir, onda işiniz kiminlə olsun? Kiminlə olsun? Yaralı, mən də onu uşağına, sizə sual veririm. Uşağı, xəsarət alan uşağına işimiz olsun? Bilirsiniz, çox qəribədir, Xoşqədəm xanım. Aha. Mən son dövrdə belə qeyri-adi bir şeyə rast gəlirəm. İnsanlar təklif verir, yəni, yox, irad tutur, amma təklif vermir.
Yaxşı, deyirsən ki, belədir. Onda sən nə deyirsən, nə eləyək? Mən deyirəm ki, onun yerinə çağıraq, uşağın anasının yerindən biz hamımız üzr istəyək ki, uşaq niyə getdi, o maşının altına girdi. Görürsünüz, bayaq o kamaz şoförü deyir ki, uşaq məni vurub maşınımı. O qınaqdan qorxdu girmədi də, qınaqdan qorxdu. Yox, o qorxmur. Uşağın maşının altına qaçdığı zaman ana haradaydı? Bağça ilə məktəb yan-yanadır, maqazindən çıxdıq, Nicatın balaca oğlunun ayaqqabısı çıxıb ayağından. Əyildim uşağın ayaqqabısını geyindirdim, Nihat yanımdaydı, avtobus saxlamışdı. Uşaq sakit bir uşaqdı, hətta hər bir kəsdən soruşa bilərsə onun getdiyi yol. Uşaq sakitcə irəlilədi, başımı qaldırdım. Bu yük maşında yuxarıdan sürətlə çıxıb. Yaşayış yerində sürətlə. Sürətlə, özdə məktəb yolunda. Özdə məktəb. Orada kamera var. Znak var. Biz peşəxodla. Kamera var. Kamera yoxdur. Peşəxoddur. Yəni ki, orada ilkin yardımı da özüm eləmişəm. Uşağı çiynindən aldı, vurdu. Da hələ peşəxod deyir. Çəkin. Şofer uşağı həmin saniyə götürüb çatdırmadı. Yox, özüm aparmışam. O insan düşdü maşının önünə, gəldi, fırlandı. Ayağı o vəziyyətdə gördü. Təzədən qayıtdı dala. Maşını sürdü, getdi. Heç nə. Allaha and olsun, mənə qəsəbə sakinləri kömək eləyiblər o uşağı çatdırmağa. Və sürdü getdi də, eləmi? Sürüb getmək istəyib sonradan. Uşaqlar bunu tutublar, saxlayıblar, polisə təhvil verirlər. Yəni, hadisə yerindən qaçmaq. Hadisə yerindən qaçmaq istəyib. Hətta onun dediyi sözü, onun atası da deyir ki, gəlib oğlunun adına mən də şahidliyə eləyəcəm. Məhkəmədə. Onlar bilmirdi mən bura gələcəm. Bilirsiniz nə? Maraqlı bilirsiniz nə, Tar müəllim. Adətən bir də görsən... Bütün hallarda, Fatimə xanım, bütün hallarda günah... Təbii ki, analar diqqətli olmalıdır. Bu ayrı bir şeydir. Amma bu uşaq vurulub. Uşaq bu dəqiqə onun əməliyyatı üçün... Bir adi bir toyuğu cücəni vuranda həmin adamı həbs edir. Siz görsünüz, o necə danışır, mikrofon verin ona. Niyə həbs olunmuyor bu insan? 50-60 mindən söhbət gedir. Hələ dəqiq heçinə mən demirəm, çünki həkim gəlməlidir ora. Və uşağın, və yaxud da ki, uşağın ayağı kəsiləcəkdir. İkisindən biri olacaq. Bu cür adamların nazı ilə oynamaq lazım deyil, cavab verməlidir. Nə üzündən olubsa da, sən insansan, sənin dədə-babadan qayda vardı. Hadisə olanda boğazına kəfən bağlayıb gedərdilər qapısına. Yox, yox, bu görmürsünüz ki, bu nədir? Nə olub, olub da. Gəlib heç olmasa, demir ki... Mən yenə deyirəm, Əlbala müəllim, ola bilər o da imkansızdır. Həqiqətən də onun 50-60 mini yoxdur, üzr istəyirəm, Məhəmməd bəy. Amma bir məsələ var, amma bir məsələ var. Yəni, bu, bura çıxa bilərdi və deyərdi ki, mənim dəyərli tamaşaçılarıma üzünü tutardı. Deyərdi ki, mən bir işdi düşmüşəm, başıma bu iş gəlibdi, mənim üç balam var, mən də imkansızam. Yardım edin, bu uşağın ayağı kəsilməsin. Çünki o uşaq da bir atanın, bir ananın övladıdır. Və çox maraqlıdır ki, mən istəyirəm buna aydınlıq gətirim, sonra sizə söz verəcəyim. Güzdəkdə bu yaşayış masivində baş verib də bu. Bəli, bəli. Yaşayış masivində bu hansı sürətlə gəlib ki, toxşan ayağı yoxdur, hə? Məktəb bağça yolu. Özü də tək mən deyil, amma o yolla həmən vaxtda çox tələ... Həm də piyada keçid yolunda, piyada keçid yolunda. Məktəbin yanında işarə qoyulur uşaq şəkilləri. İşarə var. Ki, burada sürət həddi az olsun. Ümumiyyətlə, yaşayış məntəqələrində sürət həddi aşağıdır. Aşağıdır, yəni 60 sınaq qoyulur. Yəni, o sürətdə sürülməlidir ki, o sürətdə sürülməlidir. İstədiyinə dayandıra biləsən. Bəli, deməli, bu nə qədər sürətlə gəlibdir ki, orada tormusun, siz əgər fikir verdinizsə, əyləc deyək də. Onun əyləcin orada, xayiş edirəm, yolu göstərin. Buyurun, Məhəmməd. Burada deməli, hamımız sürücüyü və görürük ki, bütün günü hamının başına gələ bilər də belə hadisələr və əksər hallarda biz rastlaşırıq ki, analar uşaqla gedəndə telefonda mesaj yazır ya telefona baxır, ehtiyacdan uşağını da buraxır. Bu halda video görüntülər yoxdur, biz konkret bir şey deməməliyik. Bu, deməli, baş verən hadisə ilə bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi qaldırılıb və o əməl, yəni cinayət məcəlləsi ilə təsbit olunan qayda sanksiyası həddində ona cəza veriləcəkdir. Biz onu deyə bilmərik. Amma məsələnin bir mənəvi tərəfi də var ki, o müəyyən addımlar atmalıdır. Bəli, bəli, bax, o mənəvi tərəfini mən deyirəm. Qəsdən törədilən cinayət deyil ki, biz onu bu boyda ictimai qınağa məruz qoyaq. Yəni, adam öldürməyib, adam hamının başına gələ bilər. Yox, bu hamının, sizin də, mənim də, burada oturan heç kimsə bundan suğortalanmayıbdır. Hamımızın başına gələ bilər. Bəli, amma bir məsələ var, mənəvi tərəfi var. Əlbəttə o şəxs də, siz də imkansızsınız, sizin də üç övladınız var. Amma sizin bu qadın bura gəlib kömək istəməyə, balasının ayağı kəsilməsin, bu uşağa kömək edək. Siz gəlmişsiniz bura, deyirsiniz mənim pulum filan yoxdur. Pulu yoxdur, kamazı var, satsın, gətir, versin. Yox, heç mən o kamazı da deyim. Niyə kamazı sürür ki? Kamazı da yoxdur.
Şirketin maşınıdır. Şirketin maşını. Yani, şirketin ha, bir dəqiqə bir şey deyim. Bir şey de deyim. Deməli, qanunvericiliyə görə, əgər işçi zərər vurubsa, iş vaxtı. İşə götürən məsuliyyət daşır eyni zamanda. Şirketin yani o şirkəti də məsuliyyət daşımalıdır. Şirkət özü onu qaldırmalıdır. Bəli, bəli. İşi, işçinin vurduğu zərərə görə işə götürən məsuliyyət daşır, bilin. Tahir Məli, mən sizə bir xahiş eləyəcəm. Bu məsələni vəkil kimi xahiş edirəm sizdən. Çünki bay indi çox gözəl məsələyə toxundunuz. Sevdanın atası hansı ki insanlardan yardım istəyirik. O bir şirkətdə fəhlə işləyirdi, yandı, getdi. Şirkət onun istehsalat xəsarəti nədir? Bəli, bugün, birinci niyə müqaviləsiz işləyirlər? Niyə sığortan yoxdursa, müqavilə yoxdursa, niyə gedirsən? Bunları qoyuruq bir kənara. Bu qanunun pozuntusudur. Amma Məhəmməd demiş, mənəvi tərəf deyilən bir şey var. Biz Azərbaycanlıyıq. Sən bu qızın atası elə yandı diri-diri. Ki o yanmanı da mən şübhəli baxıram buradakı. Necə oldu ki o şirkətdə, o tikintidə yanğın oldu? Yanğın kişi harada dayanıbsa orada baş veribdi. Bu yanğından nə o divara, nə daşa. Bəlkə bilərək də, yəni deyək, bax o cinayətin onlar kasıb, hüquqlarını bilməyən biri olduğuna görə arxasınca getmədi. Allah eləməmiş, mən olsaydım, mən o şirkəti məhkəmələrdə diz çöktürərdim. Bütün kompensasiyasına qədər alardım, amma Sevda və anası hansı vəziyyətdədir ki, onu tələb etsin. O cümlədən bu. Bu məsələlərdə də şirkətlərin işçiləri götürərkən onların psixoloji durumundan tutmuş, peşəkarlığına tutmuş, sağlamlığına qədər önəm verməsi üçün, müqavilə bağlaması üçün, sığortası üçün bu iş məhkəməyə getməlidir. O şirkət 50-60 min o uşağa ödəməlidir ki, sağlamlığına vurulan zərəri ödəməlidir. Bəli, ödəməlidir ki, sabahlar artıq işçi götürəndə o artıq düşünsün. Siz məsuliyyətin dərk bir mikrofonu. Siz biraz yaxın durun. Siz nədən qorxursunuz? Siz bir uşağı vurmuşsunuz. Ondan sonra üçün görün hansı şirkətdə işləyir. Heç olmasa əmək müqaviləsi. Adını deməyəsin. Yox, əmək müqaviləsi var, yəni deməsin. Əmək müqavilən varmı? Yoxdur. Yox demək müqavilən. Sənin yalan dediyin burada aydın. Bəli, bir çox şirkət. Onun üçün mən sizə dedim. Tahir müəllim, mən burada artıq deyəm bir sözü deyimək. Yenə deyəcəm. Deməli, dünən Tahir müəllimin bugün məhkəməsi var idi. Mən də bilmirəm ki, Tahir müəllimin məhkəməsi var. Mən deyirəm ki, sabah efirdə kimdir? Uşaqlardan soruşuram. Dedilər, Tahir müəllim ki, mənim məhkəməm var. Mən qayıtdım ki, məhkəmə olmayacaq. Dedi ki, necə yəni məhkəmə olmayacaq? Məhkəmə var, mən saat bilmirəm. Dedi, 1-ə işləmiş, neçəyə? 3-ə işləmiş. Mən dedim, Tahir müəllim, məhkəmə olmayacaq. Üstündən 10 dəqiqə keçmiş, bizim əməkdaşlarımız zəng edir mənə ki, bəs sabah Tahir müəllim olacaq. Dedim, axı Tahir müəllim sabah məhkəmədə, deyir ki, zəng edib məhkəmədən işi təxirə salıblar. Yəni, bu bir daha sübut eləyir ki, mənim dediyim ağzım faldır. Mən sizdən qorxuram. Mənim, hə. Dünəndən sizdən qorxuram. Qorxursunuz? Hə, qorxuram. Bəli. Çünki dünən biz burada özdə Şahin idi, yoxsa kim idi? Əli idi bizlə gedirdi yolda da. Mən əslində bugün gəlməməliydim, yəni gələ bilmirdim, məhkəməm var idi. Siz dediniz ki, hələ bilmək olmaz, bəlkə məhkəmə təxirə salındı. Elə olar ki, məhkəmə təxirə salar. Biz də bunu zarafat kimi qəbul elədik. Elə buradan təzəcə çıxmışdıq, tərəf zəng elədik ki, problem çıxıb sabah məhkəmə təxirə salındı. Yəni, dedim, bu nəyi görürsən, Seyid genə, Seyid genə cədir. Yox, bizim işdə işçilər mənə həmişə deyir ki, Seyid cəddinə qurban olun. bizim işçilərdə Fərhad xüsusilə həmişə deyir ki, Seyid cəddinə qurban olun. Mənim ağzım faldır. İndi cəddinizi çağırın, o insafa gəlsin. Mən əgər dedimsə ki, bir insanın mənim atam həmişə deyir ki, onu ağlatmayın, onu incitməyin, qəlbinə dəyməyin, həmin adamın axırı olmur. Mənim bir nə desəm ki, bu olmayacaq, olmayacaq. Olacaq, olmayacaq. Mən burada bu qadını belə ki gördüm, hə? Mən soruşmamışam onu, inanın mənə. Mən sizə ona görə Tahir müəllim anında döndüm. Sizdən xahiş etdim ki, bu iş məhkəmədə siz bunların vəkili olun və siz orada o şirkəti, mən bu oğlanı istəmirəm hələ. Bu oğlan bir qəzadır, Məhəmməd demiş, hamımızın başına gələcək bir iş olubdur. Bu bir qəzadır və bu gəlin nəzərə alaq ki, o da kasıbdır. Bu ailədə kasıbdır. O şirkət niyə yaxasını çəkir? Şirkət o pulu ödəməlidir. Ödəyəcək. Əmək müqaviləsi yoxsa da əlavə onlar. Birinci gündən başlayacaq bunu. Sürücüyə də bir şey demək istəyirəm. Yəni, o eşidir də yəqin məni. Elə bir, hər bir kişinin başına gələn bir hadisə onun başına gəlibdir. Və niyə utanır bura çıxmaqdan?
Mən inandırım ki, yani elə bir əxlaqsızlıq eləmir, belə bura çıxsa bəlkə də ona münasibət daha yaxşı olur. Mən ondan xahiş edirəm. Düz deyir, vallahi elə bilir. Mən ondan özüm xahiş edirəm, çıxsın bura. Üzünü göstərmərik, gəl, putkanı ver. Olar mən gəlim gətirim onu. Gəl. Elə bunun o müqavilə bağlamaması da sahib kasıblığından irəli gəlir. Biz ona kömək eləyərik, bu sürücüyə də kömək eləyərik iş yerindən, müəssisəsi. Bəli, haqlarını bilmirlər. Haqlarını şirkətdə onu götürür şirkət. İstəmirlər. Müqavilə bağlamaq istəmirlər. Doğru, ən gözəl budur Məhəmməd, təşəkkür edirəm sənə. Sadəcə cəsarəti çatdı da Tahir müəllim. Yox, əl çalmanı düz deyir Tahir müəllim. Qəhrəman deyil, bu böyük bir... Amma biraz hamı baskı edəndə o da... Yox, yox, biz hələ ona. Mikrofon zəhmət olmasa yaxanıza taxın. Baxın, bax, qardaş, böyük bir ağrıdır. Sən bəlkə də o ailədən daha çox gündə 100 dəfə ölüb dirilirsən, düzdür mü? Mən bilirəm, mən bilirəm. Mənim önəmli deyil ki, sizin yerinizdə mən olam, amma mən insanam. Mən bilirəm ki, ən böyük qorxunu sən yaşayırsan. Sən evin kişisisən, sən 3 balanı saxlayırsan. Sən düşünürsən ki, mən həbs olunsam, mən getsəm, mənim balalarıma çörəyi kim qazanacaqdır? Sən içkili vəziyyətdə olmamısan, sən öz maşınınla... Bir görkəmindən də pis adam oxşamır. Amma məsələ bundadır ki, siz heç də qəhrəmanlıq da etməmisiniz. Bəli, bəli. Ehtiyatlı olmaq lazım idi. Sən yaşayış masivindəsən, baxçanın məktəbin qarşısındasın. Qardaşım, bax sənə görə... Sənin ehtiyatsızlığına görə Nihadın ayağı kəsilir. Neçə yaşı var balanın? 6 yaşı var. Martın 13-ü 7 yaşı oldu. 7 yaşlı uşağın ayağı kəsilir. Əgər o uşağa həkimlər xaricə getmək üçün, bilmirəm, 50-60 min deyilib, amma dəqiq rəqəm deyilmir. Həkim gəlməlidir, ondan sonra göndərilməlidir sənədlər xaricə, ya Almaniya, ya Türkiyə, ya Rusiya. Bu üç ölkədən birindən. Baxılmalıdır, ondan sonra cavab gələcəkdir. Və 50-60 min pul bu yazıq qadın haradan alacaqdır? Haradan alacaq? O, ala da bilməsən, onsuz da gecikib. Burada həkimlər onsuz da ayağı kəsmək istəyirdilər. Bəli, ambulatasiyayla götürmək istəyirdilər. Sual verək, Xoşqan xanım. Qardaş, siz hansı şirkətdə işləyirsiniz? İstehsalat tikinti mexanizmi. Necə? İstehsalat tikinti mexanizmi. Nə daşırsınız? Nə daşırsınız? Dövlət şirkəti. Dövlət şirkəti. Sən orada sürücü kimi əmək müqavilə bağlayıb, əmək kitabçan hamısı yerindədir, eləmi? Aydındır. Biz sənə kömək edəcək, sən də bizə kömək edək ki, biz onu belə bir şey var da, ola bilər ki, həmin proses vaxtı bu işdə olmayıb. Sadəcə maşın bunda olub. İş saatində olub. Qulaq asın, məsələ bir şey. İş saatında olmayıb. Eşdirsiniz mən, Nazirə Kabinetin qərarı var. İşçi işə gedərkən, işdən gələrkən, hətta işdən gələrkən, iş vaxtı ərzində, səhər saat 9-dan axşam 6-ya qədər. Törətdiyi bütün əmələ gör, əməl, yəni xəsarət, istehsalat xəsarəti, yəni iş vaxtı hesab olunur. Hamısına cavab deyil. İkinci də ki, bu iş vaxtı ərzində olub da, yəqin ki, eləmi? Eyni zamanda bunlara yol vərəqəsi verir. İşçinin vurduğu zərərə görə işə götürən məsuliyyət daşıyır. Bu yaxşıdır ki, bu kasıbda olsa sən arxayın olma, yaxa qırağa çəkmə. Sənlə bərabər işə götürən də məsuliyyət daşıyır. Biz zərər işə götürən də nazik. Yəni, Tahir müəllim, belə deyək də, indi bunun hüquqi tərəflərini artıq siz birinci gün başlayırsınız dərhal. Amma bu xanım ki var, sənin də həyat yoldaşın, əgər həkimlər o sənədlərə hə desələr, o pulun yığılması başlanılsa, sənin xanımın da, sən də bununla oturub burada tamaşaçıya müraciət etməlisən. Get. İndi bir dəqiqə, bir dəqiqə ki, səndə mən peşmançılığı hissi keçirdəsən ki, mən o məsuliyyəti görmək istəyirəm, səndə. Mən o məsuliyyəti görmüşəm, o əcabı da çəkirəm mən. Yox, bayaq deyirsən, uşaq dəydi mənim maşınıma falan, ondan arxayın olma, mən sənə vəkil kimi deyirəm. Yalan danışmaq lazım deyil. Birinci gündən o xanımla bir yerdə oturmalıydı o bayinizdə də xəstəxanada, onun evladına baxmalıydı. Bu hadisədən qabaq mən sizi tanıyırdım. Siz məni tanımırdınız, mən də sizi tanımamışam. Mənim qəsdi qərəzliyim yox idi da sizlə, üzdür. Qəsdi qərəzliyim yox idi da düzdür. İndi nə demək istəyirsiniz? Ay, bəla, o demir ki, qəsdən eləyəksən. Ay, qəsdən, zərər ödədə, qutardı da, sağ alt cəmatı, vırıb xəsarət yiyin, qaldıraq. 7 yaşında uşağın təhqiqdən əlavə pul istəyir. Surət deyir, surət hədd olubdur. Təkərə bax, təkərə bax, ora bax. Təkərin izinə bax. Təkərin, o, əyləc İşimdə indi istintaqdadır, istintaq gedir. Yox, ona biz qarışmırıq. O işin, bu xanımın vəkildir. Bizim xəsarət tərəf, zərər tərəf. Zərər çəkən tərəf. Sağlamlığı bərpa olunsun. Mənim babam
şoför idi de, o maşınla bir adam vurmuştu. Benim adamı neçə ay mənim evden elə bu çekildi. Mən onun çektiği xərci bilmirəm. Mənim özümün, uşaqlarımın şəxsən 3 ayda aliment pulsu gedib ortalıqda. Necə? 3 ay uşaqların aliment pulsunu xərcləyirəm özümdə. Və sən necə xərcləmirsən ki, bu xanım deyir ki, mən özüm də xərcləyirəm. O, mənə deyim, fevral ayının 18-i hadisə olub. Mart ayının əvvəlinə qədər, 7-sinə qədər bu insanlar bizə yaxınlaşmayıblar. Pul barədə yox. Gəlib anasının atası gəlib, özü gəlməyib. Gəliblər belə ortalıqda indi çəkilən xərclərdən onlar da eləyib, biz də eləmişik. Amma ki, mart ayının 7-sindən bu insanların məndən istədiyi nədir? Bağışlanma ərizəsi ver, sonra uşağı kömək edək. Başqa söhbətdir, sonra mən deyərəm. Ora kimi 2 dənə əməliyyat olub, ikisini də özümüz eləmişik, iynəsi olub, hamısını özümüz eləmişik, dərman lazım. Eləməlisən, sən eləməlisən. Eləməliyik, eləmişik. Yəni bizə minnət eləmə, ona da minnət eləmirik. Ona deməkdir, o gəlib də hadisə də olub, bundan heç kim sığortalanmayıb. Qardaş, bu zərər çəkən aydındır, aydındır, eləmisən. İndi deyirəm də nə eləyəcəksən. Əgər inşallah ki, xaricdən Nihadın ayağı kəsilməyəcək, göndərilsin, əməliyyat olunmalıdır və ona yığılan o pul zamanı bu qadınla sən də oturmalısan orada bərabər, tamaşaçıdan sən də mənim kimi istəməlisən. Bildin mi? Onlar bir fikrimi bildirim. Nihadın atası haradadır, mən anlaya bilmirəm. Atası ayrılmışıq. Nə olsun, ayrılmışım, uşağın faciə içərisindədir. Ata haradadır? Ondan da mən yəni maddi dəstək görməmişəm, ancaq alimentimi almışam və salam. Dəhşət. Gedin. Xoşqədəm xanım, 90-cı illərdə olmuş hadisədir. 90-cı illərdə hər bir dərs keçirdilər, avtomatlar verirdilər məktəblərə. O məktəblərin birində direktor avtomatı aparır evə, Kalaşnikov tüfəngini. Uşaq ehtiyatsızlıq eləyir, direktorun uşağı olmuş hadisədə ziyalıların adını çəkmirəm. Uşaq avtomatı götürür, atır və yoldan keçən hamilə gəlin ki, illərlə üzr istəyirəm, uşağı olmur, yenicə hamilə qalır, vurur, uşaq döyülür, ana döyülür. Ağsaqqallar, 3 ağsaqqal, kəndin ağsaqqalı gedir həmin hadisə olan yerə ki, siz demiş, boynuna kəfən salır, girir, bizi bağışlayın, üzr istəyirik. Evin yəsi razılaşmır, barışmır. Onda ağsaqqallar papaqlarını qoyurlar, üçü də orada, həmin evdə, çıxırlar bayra. Bu o deməkdir ki, yəni siz bizi bağışlamadınız. Bundan sonra evin yəsi onlarla razılaşır ki, başa düşür ki, bu olmuş hadisə bilərəkdən törənmir və deyinir, onları barışdırır, barışırlar. Bir yola gəlirlər. Sözümün canı odur ki, indi onun da qohumu, əqrəbəsi gəlməlidir bir yerdə. İndi də gəlməlidirlər. Onlar bir aydındır. Bunu daha çox müzakirə etməyə ehtiyac yoxdur. Zərər çəkən tərəfə vəkil artıq Tahir Əlirzayev vəkili eləyəcək. Çox təşəkkür edirəm Tahir müəllimə. Tahir müəllim, sizə minnətdaram. Və qaldı, biz indi sənədləri göndəririk xaricə. Burada onun ayağının kəsilməsi söhbəti var. Var. Nihadın, yazıq balamın, yazıq körpə. Bütün həyatını məhv elədilər uşağın. Körpənin bütün həyatını məhv elədilər. Anada da, hamı da elə, o tərəfdə də, bu tərəfdə də günah var. Uşaqlarınıza qarşı biraz daha diqqətli olun. Əgər məktəb, baxça o yolun kənarındadırsa, tutub balanı onunla bərabər getməlisən. 7 yaşlı uşaqdır, valla mən... Valla 12 yaşına qədər, Allah haqqı hamı bilir, 12 yaşına qədər mən Zauru tək buraxmamışam heç yeri. Dirdim. Yəni, qalxdım, uşaq sakit yolu keçirdi. Əgər... Biz onu bilmirik də, əqqabısı çıxmışdı. Aydınlər də qarşı. Gəlib müzakirəyə getməyək. O sizin vicdanınızın lazımdır. Müzakirəyə getməyək. Nəticəni gözləyək, görək ki, nəticə nə olacaqdır. Və bu arada mənə hamı sual verir ki, Aybəniz xanımın işi nə oldu? Mənim bildiyimə görə 23-ü ya 24-ü, apeliyasiya məhk 23-ündə Loğman Abdullayevdir, vəkil. Deməli, işin yenidən istintaqa qaytarılması ilə bağlı o məsələ gedir və uşağın, deməli, Yekaterinaya verilməsi ilə bağlı bugün mənim bildiyimə görə, deməli, Tahir Əlirzayev və, deməli, Yekaterina xanım Mixail Zabelinin, bizim dəyərli millət vəkili Mixail Zabelinin yanında olublar, çünki Yekaterina müraciət etmişdi ona və millət vəkili də Yekaterinanı qəbul etdi, hətta görüntülər də var, izləyək. We'll be right back.
Milli Məclisdə oldular. Mikhail Zabelin burada mən təşəkkür edirəm bizim dəyərli millət vəkilimizdir. Hər zaman bax belə öz işini mükəmməl bilən Rusiyadan bir çox bizim uşaqları Azərbaycanlılar Azərbaycana gətirilməsi üçün elə burdan Tatyana məsələsində əlindən gələni etdi Mikhail Zabelin. Xahiş edirəm bir alqışlar həm ona, həm onun işlərini gözəlcə həyata keçirən mənim qardaşım Firdovsiyə minnətdaram ki, Firdovsi bəy siz də əlinizdən gələn edirsiniz. Tahir bəy, görüşdə nələr oldu qısaca? Qısaca olaraq biz qərara gəldik ki, Yekaterina xanımın adından Sabunçu rayon icra hakimiyyətinin qayılma şöbəsinə müraciət eləyək və az yaşlı uşaqlar üzərində Yekaterina xanımın qayılmığını müəyyən elətdirək. İnşallah Zabelin müəllim də müraciət eləyəcək, Mikhail müəllim də bəli, müraciət eləyəcək birinci gün rəsmi məktubuna. Biz özümüz də birinci gün rəsmi sənədlərimizi təqdim edirik. Yəni artıq millət vəkilinin də nəzarəti altındadır bu iş. Bəli, özü dedi ki, bilavasitə mən özüm, hətta dedi, orada komitə sədrinə də özüm müraciət eləyəcək, ailə qadın komitəsi var, onlar da müraciət eləyəcəklər. İcran xanıma da özlərini. O da müraciət eləyəcək. Yəni, hamımız çalışacaq ki, bu qayyumluq məsələsini həll edək. Qayyumluq məsələsi həll olunandan sonra məhkəmə qaydasında uşaqların alınması məsələsini həll edək. İnşallah. İnşallah. Deməli, Turanə və Nihadın anasını ikinci zor alıram. Bizim Türkiyədən gələn Rəqsanə xanım, Ayda xanım ayrı oturmuşsunuz artıq. Mehmet bəy, siz də gəlin. Bu nədir? Ayrı oturubdular artıq. Aynur, sən... Dünən burada 56 ildən sonra öz yaxınlarını, daha doğrusu bacısını övladlığa verilən bacısını axtarmaq üçün Ayda xanıma bir xəbər verdik. Var mı xatırlatmamız Şahin? Eşidirəm. Qarşınızdakı şəxs hal-hazırda Türkiyədə yaşayan Mehmet bəy. Mehmet bəy adı çəkilən Rəqsanənin həyat yoldaşıdır. Mehmet bəy, Rəqsanə ilə nə vaxt tanış olmuşsunuz? 4 sənə oldu. 4 il əvvəl? 4 il oldu. Siz onun neçəncə həyat yoldaşısınız? İkinci. Qaynananız da yanınız da, qayınvalideniz. Doğrudur. Qaynana. Qaynana. Evet. Qaynananız imtina etdi. Mama bu ne iş dedim, doğru mu dedim. Dedi yok, yakşı dedi. Neyse baktım bu kendi bir şeyler konuşuyor, böyle dalıyor duruyor. Ben mama mama diyorum. Ondan sonra yakşı diyor. Yani bir tedirginlik vardı. En son eşim de üzülmeye başladı. Ama yine de dedi kafanda soru işareti kalmasın dedi. Gidin görüşün dedi. 56 ildən sonra sən axtaramın axtarışa çıxdığı və bir qapıya getdi, o Türkiyə idi. Rəqsanə xanım studiyamızdadır. 56 ildən sonra əziz tamaşaçılar. Çox bənziyirlər bir-birlərinə. Çox bənziyirlər. Bir kez sana bağlanmışım, ben kendimi unutmuşum, aşkın seni... Ayda xanım, hələ bir dayanın. Hələ bir dayanın. Siz düşünürsünüz ki, bacınızdır. Ayda xanım, siz də götürün. Deməli, 56 ildən sonra, amma Rəqsanə xanım deyir ki, o mənim bacım deyil, çünki mənim anam deyir ki, sən mənim qızımsan, mən səni övladlığa götürməmişəm, eləmi? Və siz də ananıza inanırsınız. Anam elə deyir. Ananız yalan danışa bilərmi sizə? Valla nə deyim, yox. Yox, hə? Ayda xan, siz nə düşünürsünüz? Mən axşam danışmışam Rəqsanə ilə. Dedim, DNK-mız əgər düz olmasa, DNK düz çıxmasa,
Mən əl çəkməyəcəm sənin ananı. Əlbəttə ki. Ona görə sənin ananın adı hallanır. İndi atası rəhmətə gedibdi. Məndən dedim incimək ilə. Ya sənsən, ya da ki, ayrı yerdədir o qız. Yəni, Rəqsanə xanım, siz inanırsınız da öz ananıza. Ananız həyatı boyu yalan danışmaz. Ümumiyyətlə, analar yalan danışmaz mı? Yalan nəyə danışsın ki? Analar yalan danışmaz ki. Düz deyil. Ay, Mehmet bəy, neçə ildir Rəqsanə xanımla bərabər yaşayırsınız? Mikrofon. 4 ildir, hə? Yaxşıdır, eləmi? Yaxşı yemək filan da bişirir. Heç yalanı filanı da yoxdur. Yox. Heç yalan danışmaz. Ümumiyyətlə, siz övladından uzaq qalan, kişi üçün övladını atan analara necə baxırsınız? Hə? Məsələn, mən evlənmək istəyirəm, amma uşağımı istəmirəm ki, mənim həyat yoldaşım görsün. Uşağımı göndərirəm atasının yanına, özüm də gedib ondan evlənirəm. Belə bir qadına necə baxırsınız? Şimdi sən uşağını başqasının yanına yolluyorsun, evləyib. Öz ərini, əvvəlki ərinin yanına. Öncəki adamını yanına yolluyorsun. Öncəki ərimin yanına göndərirəm, Allah eləməmiş kimi. Yəni, nə mənada Allah? Sonradan... Uşağını kişi ilə ailə qurmaq üçün ikinci ilə. Birinci ərindən olan uşağı kişiyə bildirmir. Göndərir birinci ərin yanına, özü də ərə gedir. Və analar da yalan danışmır. Ayıb oluyorsun, bana şey yapıyorlar ya. Hə? Bence çok ayıp yani. Çok, yani şöyle bir şey, eğer geçiremiyorlarsa şayet ayrılmaları lazım. Yani mesela Rəqsanə xanım uşağıyla yanına gelse siz onu kabul ederdiniz? Ederdim. Ederiz, bravo. Onu kabul ediyorsam onu da ederdim. Halal olsun size, siz nece onu güzel ederim. İnsansınız. Rəqsanə xanım, Mehmet Bey'den hiç gizlettiğiniz bir sır yoktu ki. Deyəsən var. Hiçbir şey. Hiçbir şeyi benden saklamadı. Saklamadı. Her şeyini açık açığa söyledi. Öyle mi? Söyledi. Bravo Rəqsanə xanım size de. Bravo, bravo. Her şeyi açık açık söylemişsiniz. Evet, geldi açık açığa söyledi. Samirə de öz atasını aktarırdı. Dünən şəkilini izlədi zəhz tamaşaçılar. Onun anası da yanındadır. Siz necə? Bütün sirləri açmışsınız qızınıza. Gözəl ana. Çox tərbiyəli bir qız böyütmüsəl. Mən sizə... Bütün tamaşaçıların qarşısında deyirəm ki, halal olsun sizin kimi qadına. O cür tərbiyəli, ağıllı bir qız verirsiniz bizim, belə deyək, cəmiyyətə. Belə qızlara, belə abırlı həyalı qızlara bizim çox ehtiyacımız var. Mən çox istəyərdim ki, mənim gəlinim Samirə kimi olsun. Allah mənə Samirə kimi gəlin verir, ya Rəbbim. Amin. Vallahi, vallahi. Hə, Rəqsanə xanım. Vəziyyət necədir? Rusca. Yaxşı. Əgər mən Rəqsanə xanımla bağlı bir sirr açsam. Anlattı. Çünki İrandan mənə zəng gəlibdir. Məndəki elə bir insanam ki, yalan danışmaq yoxdur. Yalan danışmaq. Yalan, bilirsiniz necə? Bəzi məqamlar olubdur ki, burada bəzi şeyləri gizlədirəm mən. O da onu ona görə gizlədirəm. O da onu ona görə gizlədirəm ki, bu, o insanın ailəsini dağıtmasın, o insanın gələcəyini məhv etməsin. Amma elə sirlər də var ki, onu saxlaya bilmirəm. Əgər orada söhbət uşaqdan gedirsə, onu həyatı boyu belə məni öldürsəniz də saxlamayacaq. Mələk təcili olaraq niyə Türkiyəyə aparıldı? Sən mənim hər şeyim, sən həyatda tək nəfəsimsin. İstanbuldan onunla bağlı hansı xəbər gəldi? Dövrəyində ki, əməliyyat keçiriləcək. Az sonra sən axtarıram da. Deyirəm, ay Tahir müəllim, dünya belədir. Dünya belədir, bax belə. Dünya belə yox, belədən belədir artıq. Xoşqədəmin də bir dənə işi var. Xoşqədəmin də bir işi var ki, Xoşqədəm, yəni... Bilmədiyin deməz. Bilmədiyi də yerin altındadır. Deməli, baxın, Rəqsanə xanım, mən, Mehmet bəy, sizə bir sirr açıram. Burada. Siz niyə narahatsınız? Heç narahat olun. Mehmet bəy, mikrofonu götürün. Nəysə bir şey yoxdur. Yox, yox. Deməli, bu bizim gözəl Rəqsanə xanım bir İranlı ilə ailəli olur.
Onu deyib Mehmet Bey. Mehmet Bey bilir İranlıya. Və bu İranlıdan da bir uşağı olur. İndi həmən uşağın 17 yaşı var. Mehmet Bey də demir ki, mənim 17 yaşlıdır. O vaxtı 13 yaş. 13 yaşlı uşağım var. Uşağı göndərir İrana dədəsinin yanına. Uşağa atası baxır. İldə də neçə dəfə gedib ona baş çəkirsən? Mikrofonu götür. 13 yaşına qədər yanında olub elə anasının? Bəli. 13 yaşına qədər sən baxmışsın? Bəli, mən baxmışam. Sonra ərə gedəndən sonra da göndərdin ona atasının yanına? Yox, ərə getməmiş. Uşaq məndə dayanmadı. Aha. Hə, dayanmadı. Atasını istədi. Hə. Atası da məni belə üzr istəyirəm hamınızdan. Orada evliymiş, 3 qızı varmış, oğlu yox imiş. Sonradan oğul olandan sonra məni götürdü. Uşaq 2 yaşında İrana. Mən də bilmirəm onun xanımı var. Hə, mən apardım bacısı gilə. Hazırlıqda demişdim götür. Bacısı gilə getdim. Yəni o evinə mən də deyirəm məni evinə götür. Mən niyə bacın gilə? Hə. Hə, bacısı gilə. Orada da gördüm bir iki gün gəlmədi. Uşaq da ata ata da ondan ötürün dayanmır. Ana yanından bu ata deyir. Aha, bir saniye, yok, bir saniye. Nikahım yok. Bir saniye Tahir Bey, aha. Nikahsız. Sonra sen de dedin ki, da bu el atasını istiyor, kalsın da orada. Uşaq özü istedi, tələb elədi, zəif vurdu. Neçə yaşında uşaq? 12 yaşında. 12 yaşında uşaq dedi ve siz de koydunuz orada. Koymadım canım, atasözü geldi. Azərbaycana. Aha, sonra? Mən vermirdim. Sonradan atası götürdü. Yani əlaqam var. Danışıb eləyirəm. İldə neçə dəfə uşağını görürsən? Yox. Bu 4 ildə neçə dəfə görüşmüsən? 2 dəfə. 2 dəfə. Aman Allah. Yani hər ay danışıram telefonla. Əlaqam var. Amanın balası da bilirdi. Bilir, bilir. Bilir, bilir, bilir. Xeyr. Yalan danışmayaq. Yox, bilir. Baxın, balası deyəcəkdi özü. Yox, bir dəqiqə, gəlin yalan danışmayaq. Mənim ən nifrət etdiyim həyatda, xanım, yalan danışmaqdır. Mən bugün səhər bizim, günorta bizim əməkdaşlarımızla dalaşmışam. Şahin də bunu bilir. Çünki mənə İrandan yazmışdılar. Mən də İrandan yazını qoydum bizim əməkdaşlara. Dedim ki, araşdırın, bu nə məsələdir? Onlar da dedilər ki, biz bilmirik. Hamısı qaçdı bu işindən ki, biz bilmirik. Sonradan, indi bu bizim əməkdaşlarımız da bilsinlər ki, onların mənə arasında mənə doğru, sizin məni əsəbləşdirməmək üçün gizlətdiyiniz bəzi məqamları deyənlər də var. Biri də gəldi, dedi ki, Xoşqədəm xanım, Rəqsanə xanım xahiş eləyibdir ki, belə bir şey olsa onu açıqlamayın, çünki kişidən gizlətmişəm. Hayır, Rəqsanə. Bilmirsiniz, burası seyid ocağıdır. Yox, əslahı. Nə gizlətsə çıxır üzə. Canım mənim, gizlətmək deyəndə yani, onun Mehmet bundan Bey əlaqəsi də, yox idi ki. Mehmet Bey onun atası var. Və yazıq bütün nənəm boğazı yox, yazıq deyəndə niyə yazıq ki? Belə bir şey olsa qəbul eləyərsiniz, belə... Düz, yox, yox, elə şey yox. Yox, canım mənim, yox. Siz neçə yaşında hala qurmuşsunuz? Bir dəqiqə, xayiş edirəm, qoyun deyək də. Yani, bu, deməli, indi ay Mehmet Bey. Bir dənə də oğlun çıxdı. Allah xoşbəxt eləsin. Allah onu sizə çox görməsin. Allah razı olsun. Baldız. Allah sonra evlat. Baldız evlat. Çuvaldır soysun hani. Allah olmuyor onlara da verirsin. Ay, ay Mehmet Bey. Allah olmayanlara da versin. Geldi çıxdı Bakıya. Bir baldız, bir döyü. Neçə baldızdı? İki baldız oradan çıxdı, bir uşaq İrandan çıxdı, hələ yavaş-yavaş çıxacaq. Allah bununla sənə bir tərəfə... Zəngin olasın, zəngin. Zəngin olasın. Zaten, zaten Türk, Azərbaycan qardaş ülkədir. O heç, o öz yerində. Qardaş, daha çoğalıyor. Səni zənginləşdirdi bu Türk-Azərbaycanlıları. Yaxşı, ay zəngin Mehmet Bey, ay zəngin Mehmet Bey. Oğlunu da görmək istəyirsən mi? Görmək istəyirəm. Şəkli gəlsin, görsün. Verir də, oğlan da verir. Neçə yaş var idi bunda oğlunun? Amma sən oxşuyuruz. Aa, siz oxşuyuruz. Siz oxşuyuruz. İndi Mehmet Bey bəlkə demədikləri var, o da çıxacaq üzə. Atasını oxşuyuruz. Yox, amma oxşarlıq var həqiqətən. Yox, onlar oxşarlıq, atasını oxşuyuruz. Ben... Çəkib gələcəyə. Böyük vaxtın şəkli yoxdur, gördüyə
yaşı var da oğlanın 17 yaşı var. Dedi ki bu şekli göster de. Dediler ki bu şekli. Hele. Məsləhət budur. Ama güzel bir hanımınız var. Allah çok görmesin size. Mikrofonu götür. Mikrofonu canım biz... benim onun bununla ne alakası yok ki. Mikrofon. Kararlattılar da bunlar. Nece? Teşekkür ederim sağ olun. He burada neyse. Neyse. Eyb yoktu can. Yok canım onun bundan onun atası var. Yok açıklayak yani efirde herkes bakır yani. Diyerler ki göresen bilen bilir. Bizim Yevlak daha mı bilir? Yani evlendiğimi Gence'den de halam kızı uşaqlarım. Yani uşaqlarımla iki tane ama bir kızım bir oğlum var Yevlak'ta. Bir yerde büyüyüfler. Ama bu öz atasını istedi. Rəksane Allah hanım, da şahitdir. Bilirsiniz ne deyim vallahi size? Beş dil bak, bilir maşallah. Bir dakika Diyanın. Bir dakika Diyanın. Buyur. Ben bu meseleni açmaya bilirdim. Yok canım problem değil. Bir saniye. Niye açtım? Uşağa göre. Uşağa. Baxın koyun Mehmet Bey'in de yanına gelsin. Koy o uşaq istəyəndə Türkiye'ye gelsin. Anasının yanına. Siz deyirsiniz ki ben 4 ilde 2 defa uşağımı görmüşüm. Ana kurban olum sənə. 100 dənə Mehmet Bey bağışlayın. Kişi kurban olsun benim evladımın bir ayağının dırnağına. Yani, tamam, xoşbəxt olmaq istəyirsiniz. Tamam, tək olmaq istəmirsiniz. Hər bir qadının haqqıdır, xoşbəxt olsun, ailə qursun, bərabər olsun, o arxası belə deyək, sökəyə biləcəyi bir dağı olsun. Amma heç bir kişiyə uşaq qurban verilməz, mənim ərimin yanındadır. O uşağın, mən... o kişi var ha, sənin o birinci həyat yoldaşındır, ikincidir, bilmirəm. O kişi ilə sənin, bu uşaq ortaq uşağınızdır, bildiniz mi? Bəli. Deməli, siz 4 ildə bir ana kimi, baxın, hər gün telefonla da danışa bilərsən. Danışıram. Görüntülü də danışa bilərsən. Danışıram, canım. Rəksanə xanım. Bu 4 ildə bir dəfə demədim mi ki, balamı sıxıb qucağıma bir öpüm, bağrıma basın, bir kokusun alın, bir birlikdə bərabər balam söhbət edin. Canım mənim, valla o atasını istədi. Allah da şahiddir. Anasını istəmir, anadır babasını istəmir. İstəyirəm, niyə istəmirəm? Bala atasını istəyən kimi siz də balazı istəyirsinizmi? Onun, üzr istəyirəm, onun xanımı var. Qardaş, xanımı var. Məni qoymur. Bax, neçə də evinə getmişəm. Dörd xanıma bir sual vermək istəyirəm. Biz hamımız Azərbaycanda. Və xanım da Bakıda yaşayır. İrana gedib. Getmişəm, getmişəm. Getmişəm. Anası bir maraqlanmayıb ki, kime veririk biz? Bunu aydınlaşdıraq. Deyir ki, 4 ildə 2 dəfə görmüşəm. Deyirəm, harada görmüşsün? Deyir, İranda. İranda. Yoldaşın İrana gedib. Yetmeyip diyor, bu da diyor gülbüzünü diyor. Ay hanım, yoldaşınız diyor. Yok, ben gitmişim. Gün ortadan sonra gelip gayet mi sağın? Türkiye'den İran'a, bu olmadı ki. Siz o uşağı 14 yaşına kadar büyütmüşsünüz. Atasını necə istəyebilirdi? İran Türkiye şey diyor. Bakın, ne tersi diyor. Rəksanə hanım, İran'a 4 ilde kişi deyir ki, gitmemsin. Özellikle ben inanıram, Mehmet Bey o kadar səmimi... Yok, İran'a gitti. Getmişim canım. Ay Allah bu kadın var ha. Demeli reklam arasında onu nətər eləsin. Allah şahiddir. Yok yok. Bak özü olsun öz Allah. Ben İran'a gittim şam görmeye. Geçen sene gitti. Biri. Geçen sene. Geçen yıl. Geçen yıl. Hayır devamlı geliyor. Bir defa gidip. Bak buraya devamlı geliyor da İran'a bir sefer gitti. Oradan geldi Türkiye. İran'dan geldi. Tahir Məlim, bir de bir sual verim hanıma. Həqiqətən mi İranlı olan insan sizin ilk yoldaşınızdır? Mənə çox maraqlıdır. Yox, ikinci yoldaşıdır. Deməli bu yoldaş üçüncüdür. Ancaq o ikinci bilirdi özünü. Mehmet Bey deyir canım benim ikinci bilirdi. Onunla nikahım olmadı. Çünkü Hoşgüdəm xanım sual verdi. Dedi ki, sizin neçənci yoldaşsınız? Yadınızda dedi ki, ikinci. Onun hanımın da uşaq. Hanım siz qeyri-rəsmi neçə nəfər həyat yoldaşınız olub ki? Mehmet Bey, iki dənə uşağım var. Niyə yoxdur? Bir oğlum, bir qızı. Gəl verərik. Qızı da var. Birincidən də iki dənə. Yox, et, onlar da bilmir bu yezdən. Ay Tahir mənim, qoyun kənara. Bilir, bilir. Bilir canım, bilir. Buradakı çocuklarını biliyorum. Bir oğlu, bir kızı var. Evet. Onu biliyorum. Bir dakika, bir dakika. İki tane birinden, üç tane birinden tordu var, onu da biliyorum. Sizin özünüzün çocuğunuz var. Benim bir benim bu dört tane resmi, var. O da neter bunlar, oldu canım benim. Ondan yok. Bu evliymiş. Ondan dört yıl evlenmiş. İran'da, üç tane kızı var idi. Ondan da önce evlenmişsiniz daha.
Bir dakika, gelin bileyim. Kimden gelin. Önce? İranlı'dan önce de evlenmişsiniz. Bəli, İranlı'dan önce he, 15 yaşında götürüp kaçtılar beni. Üstünden suçutuna kesirsiniz. Adeten deyirsiniz ki uşaq ananın, uşaq ananın. Gördünüz dedi ki uşaq atanı istiyor. Yani ana isteyende uşaq atanı istiyor. Ana istemeyende ananı istiyor. Yok yok. Gelin bileyim, gelin bileyim. Vallahi yok. Kişinin hanımı var. Ben gittim İran'a, açık, yani bilmek istiyorsunuz. İran'a gedəndə xanım kişiyle de dalaşdı, məni de uşaqla çölə attı. Allah da şahiddir. Siz bilmirdiniz ki o ailə qurduğunuz kişi evlidir. Yox, yox. Aldadıb sizi. Ora gedəndən sonra uşaq 2 yaşındaydı. Ora gedəndən sonra bildik o məni bacısı ilə götürdü. Anası da oradaydı kişinin. Artık dördüncü kişiyle erde sizi alatmak gayrimümkündür. Ne dersin? Dördüncü kişiyle. 100% yalandı. O bilirdi ki onun ailesi var, arvadı var. Yok valla. Allah'ın dişesin Allah. Allah'ın dişesin. Bacı. Saniye karım bir dakika. Xahiş edirim bir saniye. Önemli değil. Önemli olan odur ki Mehmet Bey onu sevir. Sevirsen mi? Mikrofonu ver Mehmet. Mehmet Bey ver mikrofonu. Mehmet Bey. Sevirsen mi? Ona dönüp. Şeyler ona kaldı, benim dönük şeylerim bana kaldı. Bəli. Sevir, kabul edir. Allah sizi mutlu etsin. İnşallah Ayda xanımın da bacısı olar. DNK test veriləcəkdi. İnşallah Ayda xanım da kaldı bir. Ay Ayda xanım mikrofonu götür. Ayda xanım deyəsən bacısından imtina edəcək. Ayda xanım. Bax ha. Ayda xanım. Rəksanə xanım bir dəqiqə. Amma bilmirdim onun xanım olduğunu. Rəksanə xanım, Rəksanə xanım bu sizin keçmişiniz özünüzdə qalsın. Xahiş edirəm, vaxtımız gedir bizim dəyərli qonaqlarımız. Rəksanə xanım, Rəksanə xanım. Mən o uşaq məsələsi olmasa, mən burada sizin keçmişinizi müzakirə eləmirəm. Mənə yazdılar ki, o xanıma denən ki, İrandan. Balası buradadır. Balasıyla da görüşsün. Bildiniz mi? Ona görə mən açdım. Uşaq söhbəti var burada. Amma indi bir dəqiqə dayanın. Lütfən, lütfən. Ayda xanım. Mən Rəksanə xanım danışdıqca hiss edirdim ki, gah üzünüzü tuturdunuz, gah başınızı tuturdunuz. DNA testinə gedir. Pul gedir buradan. Pulu sən axtarıram verəcəkdi. Bir də mən göndərərəm, sonra imtina eləyərsən. Əsiyyətim mənimdə qalar. Ona görə doğrudan ne bilək? Yox, gedirik, DNK-ya gedirik. Yəni gedirsiniz də? Bəli, bəli. İmtina eləmirsiniz ki? Aydın. Bax, Rəksanə xanım bir nəfər də var. Mehmet Bey qalıb belə yazıq, şokdadır. Bu Samirəni, bu gözəl qız var ha. Bu gözəl qızı böyüdən ana var. Bu gözəl ana. Tək başına, zülümlə, əziyyətlə, eləmi? Halal olsun sizə. Halal olsun sizə. Necə tanış oldunuz Samirənin atası ilə? Danışa bilmirəm, biraz həyəcanlıyım. Həyəcanlanmayın. Xoş gedəm, xan. Samirənin atası ilə 2000-ci ildə tanış olmuşum. Düzdür, rəsmi nikahımız olmayıb. Mən demişəm, mən hər şeyin, yəni düzün danışacağım. Rəsmi nikahımız olmayıb. Məndən öncə də evli olub. Bəli. Üç evladı var. Vay, vay, vay. Bəli. Yəni, Samirə dünyaya gələndən sonra, 4 aylığında, getdi işləmək adı ilə, yəni də Peter şəhərinə, indiki Peter şəhərinə. Sankt Peterburqa getdi. Getdi bir dəfə, yəni bir dəfə danışdıq, əlaqə yarandı, uşağa pul göndərdi. Ondan sonra əlaqəmiz kəsildi. Yəni... Onda neçə yaşı var idi? Samirə 4 aylıq idi. 4 aylıq, can. Mənim Samirkamız, mənim Samirəm. İndi... Tək başına böyüdüm. Tək başına, yox. Sağ olsun, anam mənə çox dəstək olur. Təbii ki. Allah anamın, ailəmin canı sağ eləsin. Amin, amin. Yəni, tək böyüddüm. Yəni, bu, mən istəmirdim Samirə çıxsın efirə. Amma ailə də qura bilərdin, də deyil. Yox, ailə qura bilərdim. Təkliflər oldu, yəni. Amma şərt qoydular ki, uşağı atmalısan. Doğum evinə mən uşağımı atmadım. Yəni, ona görə. Halal olsun sizə. Halal olsun sizin kimi qadınlara. Yəni, mən xəstəyəm. Kimsə baxar, bəlkə görürkəm ki, xəstə görsənmərəm. Ancaq mən ikinci qrup əlinəm. Böyrəyim biri yoxdur məndə. Can. Yəni ki...
Üçüncü əməliyyat keçirmişəm. Mən istəyirəm Samirə atasını görsün, Samirə atasını qucaqlasın. Bax, mənim maddiyyatın ona ehtiyacım yoxdur. Çünki mənim evimdə var, ata mülkümdə var. Yəni, sinəmə çəkib saxlamışam. Mən sabah dünyamı dəyişəndə, çünki mən qarantim yoxdur mənim sağlamlığıma. Yəni, mənim övladım atasını görsün, tanısın və atası onun arxasında dursun. Bircə arzum odur. Mənim maddiyyatdan ona ehtiyacım yoxdur. Bircə bunu deyirəm. Mən istəyirəm atasını görsün. Həmişə mənim uşağım atasız, bu bizim Muğam ustamıza atasız dünya. Cabir Abdullayev oxuyanda mənim uşağım həmişə ağlayır. Həmişə xısın-xısın ağlayıbdı. Deyirdim Samirə, ata, amma mən onun həmişə atasını yaxşı bir insan kimi tanıtmışam. Təqdim elətmişsin. Üzündə olan abır həyə ismətini itirməyir. Halaldır sizə. Çox sağ olun. Atasına qarşı nifrətlə... Yox, atası gözəl insan idi. Yox, yox. Baxmayaraq çatardım bunu. Mənim Samirəm, mənim dünya gözəlim. Ay Allah, mənə birə bir gəlin nəsib elə. Allahım, dünya gözəlidir bu. O qədər tərbiyəlidir, o qədər əxlaqlıdır. Xanım, halal olsun sizə. Xoşqədəm xanım, o xəstəliyinizə nə lazımdırsa gəlin, xahiş edirəm. Reklam arasında bizim uroloq-androloqumuz Fəxri Quliyevə müraciət edin. Fəxri bəy, mən sizdən rica edirəm. Reklam arasında bu xanımla danışın. Mən baxım görüm, ona mənim əlimlə nə gəlirsə, mən kömək edəcəyim. Siz də inanıram ki, kömək edəcəksiniz. Və... Mən özüm... Elə bir ki, sosial yardım alırdım uşağa görə, tək ana kimi zənət edirdim. Uşaq mənim familiyamdadır da. Yəni, istəyirəm sosial yardım bərpa eləyim. 2 il almışam, kəsiblər. İndi onu siz hüquqi qanunla, o məsələlərə mən baxmıram. Siz müraciət edin ona. Biz də müraciət üçün sizə yardım edərik, yönləndirərik. Qapıya baxıram, qapımı açmam. Kapıya baxıram. Bir tərəfimdə qarşımda dayanıb Aynur. 32 il öncə atıldı, amma ata anasını axtarır. Yanımda sol tərəfdə Samirədir, atasını axtarır. Sağ tərəfimdə Sübhanədir, atasını axtarır. Ay, ürəyim artıq dayanmır. Sübhanə, hardan gəlmişsən? Türkiyədən gəldim. Özünsə türkmənsən. Atan Azərbaycanlı, anan türkmən, amma Türkmənistanda yaşamışsan. Evet. Və hal-hazırda da Türkiyədə yaşayırsan. Yox, iş üçün gittim oraya. Orada nə çalışırsan? Çalışıyorum orada. Ne çalışırsan orada? Babaanneye bakıyorum. Ha, bakıcısan. Evet. Sen bilirsen benim uşaklarımın birinin dayesi Türkmen idi. Benim balalarımı o büyüttü. 1 il yarım uşaklarımı Türkmen bir kız büyüttü. O kadar uşaklarım bu dəqiqədə onu istiyor. Maral diye bağlayırlar. Çok güzel yemek pişirirler. Çok səliqəlidirlər. Çok belə ehtibarlıdılar. Cana yanandılar. Hə? Niyə atdı ata? Yox, atmadı aslında. O всегда нас навещал, звонил. Gəl bura. Keç Aynurun yanında otur. Mən istəyirəm ki, sən orada oturasan. Aynur! 33 yaşı var, hə? Aynur'un da 32 yaşı var. Aynur, böyle bir bacının olmasını isteyerdin mi? Bəli, istəyərəm. Gidəyim mənim bacım ol. Yoxdur bacım olsun. Həqiqətən istəyərəm. Sübhanə. İstərdim Aynur kimi bir bacın olsun. Təbii ki.
Her zaman istiyordum zaten. İsteyerdin. 32 il evvel Aynur atılıbdı ve bugün Aynur öz yakınlarını aktarır. Aynur, anası buradadır mı? Anaya mikrofon verek. Aynur'un anasına mikrofon verin. Samirənin anası necə əziyyətlə böyüdübdü, bu aydındır. Bu Samirənin anası bioloji, yəni o uşağı özü dünyaya gətiribdi. Rəqsanə xanım da oğlunu özü dünyaya gətiribdi, amma o qadın Aynuru övladlığa götürübdü. Bugün ona görə Gürcüstandan, canım Gürcüstandan gəlib oturub burada qızı ilə bərabər onun yaxınlarını axtarır. Sizə hamınıza minnətdaram, canım qurbandır. Mən Aynurun atasına xahiş edirəm. Mən Aynurun atasından heç nə istəmirəm. Aynur 6 yaşından ata-ana gəzib. Məni hətta dedi qudular xəbər verib ki, Aynur sənin, mən uşağı götürəndə dedim bacımdan götürmüşəm. Nədir? Uşağın adı ləkələnməsin, daha doğum evindən götürülüb deyini. Ona görə mən bunu bacımın uşağının adı verdim. Uşaqlar xəbər verib ki, Aynur, sənin anan xalandır. Bu mənə dedi ki, mən Bakıya gedirəm. Dedim, Aynur, nəyə gedirsən? Dedi, elə gedirəm. Dedim, gedək. Də, nə istəyir, gedək. Nəsə eləyər, uşaq pisib, gəl, belə eləyək. Xəstə tapar. Gəl, bir dəqiqə anam, bir dəqiqə. O atanı axtarma. O tip atı mənim ən belə deyək, qorxduğum his məndə nifrət hissinin yaranmasıdır. Aynur... İnanın mənə, bir saniyə. Bir saniyə. İnanın mənə, bəlkə də inanmayacaqsınız bunu. Mənim ermənidən başqa heç kəsə nifrətim və düşmənçiliyim yoxdur. Küstüyüm insanlar ola bilər. Və o küstüyüm insanlara qarşı qəlbimdə nifrət hissini yaranmasını istəmirəm. Görəndə ki, bəzən o hansısa bir hərəkətlərini görəndə görəm o his belə cücərir. Tez özümü yaxşı şeyləri yadıma salıram, hissi qoymuram. Amma Aynurun atasına nifrət edirəm. Çünki bu araşdırma yekunlaşıb. Və bütün ölkə, bütün media bu araşdırmadan yazacaq. Haqqı bilir. Ona görə müraciət etmə ona. Müraciət etmə Aynur. Etmirəm. Necə deyirəm, sən heç nə itirmişsən. O insan deyil. Sən qazanıbsan, mən itirmişəm. O insan deyil. Aynurla bağlı araşdırmalarımız yekunlaşıbdır. Və mən bugün, bəlkə də Turanə, mikrofonu götürək. Bəlkə də bugün bu məsələni açıqlamayacaqdım. Rəqsanə xanımın məsələsini, amma Aynurun atasının məsələsi də ikisi üst-üstə o qədər gəldi ki, mən dayana bilmədim. Aynur, sən bilmirəm bu xəbəri, bu necə altından çıxacaqsan? Bu ölüm xəbəri deyil, bu imtina xəbəri deyil. Ki mən deyim ki, burada çox ölüm xəbəri də vermişik, imtina da vermişik. Bu o qədər dəhşətli və utanc verici bir xəbərdir ki, mən özüm utanıram ki, efrimdə belə bir xəbəri verəcəyim sənə. Ona görə bir saniyə, mən bir saniyə, Akşin, xahiş edirəm Akşin, bir saniyə. Mən bir məqamı sadəcə, Aynur, sən hazırsan mı bu yükü qaldırmağa milyonların qarşısında? Hazırsan, hə? Mənim üçün çox maraqlıdır ki, Aynur xalasını necə bağışlayacaq, anasını necə bağışlayacaq, nənəsini necə bağışlayacaq, babanı necə bağışlayacaq və bütün bir nəsli necə bağışlayacaq? Bağışlayacaq mı? Bağışlayacaq mı? Açılsın sir sonra. Baxarıq. Süphanə? Oxşuyurlar mı bir-birə? Yox, yox. Sizin çox oxşuyurlar. Gəlin belə eləyək, mən xəbər verəcəyəm həm Süphaniyə,
həm Samirəyə. Bugün səni axtarıramın günüdür. Başqa mövzulara yer yoxdur bugün. Amma Hollandiyadan bizə bax bu arabaları göndərən dəyərli azərbaycanlımız var. Adının çəkilməsini istəmir əziz tamaşaçılar. Və gəlsinlər studiyaya. Mən dünənləri dedim ki, gəlsinlər studiyaya və bugün artıq bir neçə ailə gəlibdi. Bu arabalara ehtiyacı olan, bütün dünyada bizi izləyən, bizim bu belə deyək, xeyriyyə işlərində bizə yardım edən və təmənnasız yardım edən insanlar var ki, gətirib 10 manat pul verir, deyir adımı çək. O boyda Amerikadan, New York'dan əlil arabaları göndərildi, Hollandiyadan göndərilibdi. Amma deyir, yalvarıram, adımı çəkmə deyir, bunları istəmirəm adım hallansın. Hanım, vətən onların, bu cür oğulların dirisidir. Və Aynur, valla ürəyim ağrıyır. Sənə baxdıqca mənim ürəyim ağrıyır. Mən bilmirəm ki, Aynur, necə bir ata-ana gözləyirsən qarşında? Mikrofonu götür. Hazır mıyıq Şahin? Biz hazırıqsa mənə deyin. Gəldilər mi Şahin? Ay Allah, gətir, arabanı gətir. Can, ay Allah, can. Tez gətir, tez gətir, arabada otursun, gəl görüm, ana, gəl. Tez 30-dur onu, uşaq əziyyət çəkməsin. İkinci ailə də gəlsin. Haradan gəlmişsiniz? Ucardan. Ucardan gəlmişsən? Ucardan gəlmişəm. Bu günlər bunların da adı günlərdir, xoş qədər xanım. Ay Allah, əkizlərim var mənə deyirlər. Ay Allah, təbrik edirik. Əkizlər, biri tay odur, bir tay da budur. O qucağında gətirən qardaşıydı. Onun tayıdır. Hə. Bu ay o əskər... Gəl, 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 halal olsun, gəl səni öpəcəm. Bu ay əskər gedir o. Halal olsun. Mənim də əkizlərim var, ay Allah. İstərdim ki, həqiqətən, xoş qədəm xanım, mən evimdən iki əskər yola salım devlətimə, amma heyv ki, bir belə olum. Şükür et. Bax, belə bir oğlum var, şükür et. Halal olsun oğlum, qardaşına heç vaxt təh buraxma. Buraxma. Həmişə onun yanında oldu. Həmişə onun yanında ol. Həmişə onun yanında ol. Mələk təcili olaraq niyə Türkiyəyə aparıldı? Sən mənim hər şeyim, sən həyatda kaç nəfəsimsin? İstanbuldan onunla bağlı hansı xəbər gəldi? Dövrəyində ki, əməliyyat keçiriləcək. Az sonra sən axtarıram da. Kəman oğlanı tanıdınız, alqışlayın. Bax, əkizlər belədir. Qardaşlarını, bacılarını sevirlər, eləmi? Bunlar eyni yumurta əkizləridir. Vay, indi bunlar bir-birindən ayrı heç qala bilmirlər, hə? Çox darıxırsan da bir yerə gedəndə, qardaş. İndi əskər gedəcəksən. Qardaşınsız necə qalacaqsan? Gətirəcəklər yanına. Və bir də vətən üçün gedirsən... Vətənə olan borcunu verməyə də, düz deyin. Allah sizdən razı olsun. Rəhmə xanım, ay bizim ürəyimiz, canımız Azərbaycanın tək fizioterapevtdir. İndi tək sözünü götürüb brendi eləyəcəkdilər, qutardı. Bir nömrəlini artıq salonlar yazır bir nömrəli, bu tək də olacaqdır. Tək fizioterapevtdir, de görüb. Kömək eləyə bilirik. Reklam arasında mən Əli ilə görüşdüm. Serebral palsinin atatoid formasıdır. Ən zor və sevmədiyimiz bir formadır. Amma əlimizdən gəldiyincə köməklik eləyəcək. Bizim digər... Ay, can, sənə qurban olum. Necə güldün, necə sevindin. Ağlamayacaq, ağlamayacaqsan. Ağlamayacaqsan. Hər şey yaxşı olacaq. Müzik
anası? Bəli. Uşağın anası reanimasiyadadır. Və Əlil arabası da yoxdur, bucaqda gəlibdir. Bu bizim bu sizdən gəlir. Bu bizə, bizim əməkdaşlarımız bizə aiddir. Əvəz. Neçə yaşı var Əvəz? 20. Əvəz anadan gəlmə belə. Bəli. Ay bu 5-ci gün. Ay sabah da çəkiliş var. Bazar gündə vallahi ürəyim partlayır, inanırsınız. Ağlamayacağım. Her şey yaxşı olacak. Dualar edin. Allah'a sığının. Allah'ım bütün balalarımızı korusun. Hiç kimsenin sağlığından imtihana çekme Rabbim. Kasıb olaq, pulsuz olaq. Ama sağlığımızda sorun olmasın, problem olmasın. Gəl Nurla kömək eləyək. Yola salaq mənim əlimi öncə. Ay xanım, nə oldu? Bir gün gəlirsiniz bura, bax görürsünüz necə dözmürsünüz. Və 9 ildir daşdır, qayadır. Aygül Abbas bir yazı yazıbdı. Mən təşəkkür edirəm. Mənim dostum, qardaşım. İllərdir yəni mətbuatda belə deyək də necə bir yol gəldiyimizi görüb. Bir yazı yazıb. O yazı məni bugün ağlatdı yazını oxuyanda Ədalət qəzetində. Dünən Fatimə xanım deyir ki, mən efir başlayana yaxın deyirəm ki, Şahin ananı bağla, yəni ananı efirə bağla. Rəqsanənin anasın. Sonra çıxandan sonra Fatimə xanım mənə çox gözəl bir söz dedi. Dedi, Xoşqədəm xanım, siz orada ananı efirə sözünü demədiniz də, bağla dediniz. İndi sabahları buradan biri götürərdi nəsə, mənə keçmişi xatırlatdı da o. Elə bir siz asandı canlı efir aparmaq, 9 il bu ağır dərdləri, hər biri dərd daşıyır burada. Dərd daşıyır. Bunun qarşısına necə dayanırsınız? Necə dayanırsınız? Gəl kömək elə, gəl Nurlan. Əyləşsin bizim əməkdaşlarımıza. Buradakılardan kömək eləsin də. Gəlin kömək eləyək də. Kömək eləyək sonra. Gəl. Birini çıxardaq Nurlan. Dura bilirsən? Yox. Gəl görüm. O görüntüləri verə bildi Akşin yoxsa yox, amma məncə verə bilmədi. Mən görmədim kadrlarda. Ən son deməli, ən son. Şövqi, mən xahiş edirəm ki, bu məsələlərdə çox diqqətli olar. Bəli, bəli. Yəni, bunu çünki bu Tahir müəllimin bir, yəni o qədər belə ağırla baxmayaraq, amma Amma yəni onu istəyirəm tamaşaçı belə görüntüləri görsün. Lütfən, yəni bu görüntülərə çox önəm verin. Səni yola salıram. Get. Anası reanimasiyadadır. Siz də sağ olun, qonşusunuz. Onu gətirdiyiniz üçün minnətdaram. Bax, belə qonşular da var. Gəlin, alqışlayaq. Buyurun. Rəhimə xanım, gözlüyüm danışacaq. Bu isə bir nəfər bizim tamaşaçımız. Əvvəla xoş gəldik, amına. Cəmi xəstələrə Allah şəfa versin, Allah köməkləri olsun. Mənə bu arabanı bir vaxtı pay veriblər. Yəni, bunu sürmədiyim üçün, yəni arabaya ehtiyacım olmadığı üçün, Elə dünən də belə işlə qırdım. Gördün, Binə... Hollandiyadan gəlir, New Yorkdan gəlir. Dedin, evdədir də, nə edirəm bunu evdə? Gətirim kiməsə kömək edin. Dedim, elə bir dənə uşağı gördüm. Dedim, elə ona verim də. O uşağa yoldaş... Hollandiyadan gələcəkdir. Yoldaşım da elə məsləhət elədim, məsləhət elə.
Yoldaşım deyir ki, niyə də verməyək? Böyük savabdır. Allah köməkdir. Gəl bura, gəl. Bax, bu da... Bunlar, mənim yadıma düşdü bu. Yadıma düşdü ki, bir vaxtı da süni mayalanma istəyirdiniz. Zaten xanımın yanına gəlmişdiniz. Getdiniz, gəldiniz, nəsə mənə soruşuram sizi. Orada bəzi məsələlər var. Amma Allah ürəyinizə görə versin. Allah sənə can sağlığı versin, qardaşım. Çox sağ olun. Minnətdaram. Bizim oradakı balamıza Hollandiyadan gələcəkdi. Nurlan, bu orada yerləşsin. Amma indi bir balaca bizim balamıza uşaq varsa, gördülərsə bu arabanı, gələ bilərlər. Götür də oğlum. Yəni, gördülər, gələrlər, yardım edərik. Səni proses eləmə prosesdir ki, yəni bir dəfə ilə 8 dəfəyə qədər gedənlər var. Bəli. Ona görə getmək lazımdır. Gələn həftə 3-cü gün bir də gəl. Oldu mu? Gələn həftə 3-cü gün. Nurlan, kömək eləyək. Anaya kömək eləyək. Şükür edirəm. Allah bütün yaxşı insanlara yardım etsin. Bütün kömək edən insanlara 1000 qat əvəzini ver, ya Rəbbim. 1000 qat əvəzini ver. Mən Aynurun atası kimi ataları görərkən, uşaqlarından imtina edən ataları görərkən, öz bacısına, anasına sahib çıxmayanı görərkən, evindəki namus hesab edilən qızına, gəlininə sahib çıxmayanları görərkən, valla bir də baxın bu insanlara, ürəklərinə, gəlin onları alqışlayaq. Mən Turanəni neynirəm ki? Nəyimə lazımdır ki Turanənin savaşı? Məhkəmədədir də iş Tahir müəllim. Uşaqla evi almışıq. Uşaqla, bəli. Ev bizdədir artıq. Bəli, evi alındı. İnşallah, mən deyim, orada digər məsələlər də var. Onların da üstündə işləyirik. Uşaqla bağlı da ekspertizadadır, psixoloji ekspertizada. İnşallah, rəy verilərdən sonra davam edəcəyik. Yəni, belə atalar da var, belə insanlar da var və öz arabasını, evindəkini gətirir bura ki, bunu verək biz kiməsə kömək edək. Nə deyim mən? Bir uşağını yağbal içində böyüdür, bir uşağını düzdə qoyur, məhkəmələrdə süründür. Yataq, qonaq və divan dəstü üçün bir arada cəmi 3950 manatdır. Bəli, bəli, səhv eşitmədiniz. 3950 manat. Merinos Mebel yataq dəstə alana qonaq dəstə hədiyə edilir. İstədiyiniz yataq dəstə ilə birgə hədiyə edilən qonaq dəstələr arasından seçim etmək imkanı yaranır. 1 plus 1 kampaniyasına indi yeni sezon mebellərdə daxildir və qeyd edirəm ki, Merinos Mebel sizə Türkiyə istehsalı yüksək keyfiyyətli və incə zövqlə hazırlanmış mebellər arasından seçim etmək imkanı yaradır. Babək Prospekt 64-də Xırdalan şəhəri Riyad Ticarət Mərkəzində şöbələri var. Digər bir sponsorumuz bizim Kontakt Home-dur. İlkin ödənişsiz, məişət texnikası və televizorlar, 18 aya qədər faizsiz kredit, smartfonlar və 12 aya qədər faizsiz kreditlə əldə etmə imkanı Kontakt Home-dadır. Kontakt Home-a 0 manatla yaxınlaşırsınız. Samsung, Hoffman, LG, Kenwood, Panasonic və digər məişət texnikası və televizorlara 18 aya qədər faizsiz sahib ola bilərsiniz. Digər bir sponsorumuz bizim həkim dietoloq Şafa Yadigarovadır. Qeyd edim ki, bir çox insanlar artıq çəkidən, piylənmədən əziyyət çəkir və bu da onların səhhətində şəkərli diabet, ürək xəstəlikləri, sümüyü, oynaq, təzik, mədə, bağırsaq, qəbzi kimi bir çox problemlərin yaranmasına səbəb olur. Bunlar hamısı düzgün və sağlam qidalanmamaqdan irəli gəlir və bir çoxlarımız o, bax, bu xəstəliyə yox demək üçün artıq çəkidən xilas olmaq istəyirik, amma artıq çəkidən xilas olmağın iki yolu var təbii ki. Biri, deməli, əməliyyat yoludur, biri isə təbii yolladır. Mən xoş gedəm Hidayət qızı, böyük kilolarımı dietoloqların sayəsində və ən son kilolarımı isə Şafa Yadigarovanın sayəsində atdığım üçün sizə deyirəm ki, təbii yolla arıqlayın və dietoloq Şafa Yadigarovanın yanına gedin. Digər bir sponsorumuz uzman uroloq, androloq, cərrah Bəxtiyar Hüseynovdur. Yaş həddindən asılı olmayaraq uşaqlarda, böyüklərdə, qadınlarda, kişilərdə bütün nevroloji xəstəliklər, böyrək daşlarının xəstəliyinin müalicəsi və endoskopik yolla lazerli əməliyyatı kəsiksiz və qansız həyata keçirilir. Kişi sonsuzluğu müalicəsi, androloji xəstəliklər, uşaqlarda uroloji və androloji xəstəliklərin müalicəsi uzman uroloq, androloq, tibb üzrə fəlsəfə doktoru Bəxtiyar Hüseynov tərəfindən həyata keçirilir. Digər bir sponsorumuz Payım kalbasalarıdır. Yüksək keyfiyyəti, zəmanəti və qabaqcıl texnologiyası ilə nümunə o
olan Azərbaycanda halal qida istehsalında, bax, bunlar da nömrə 1-dən istifadə eləyibdir. Nömrə 1 bizik deyir payım. Payım kalbasa və ət məhsulları. Sağlam, sanitar, gigiyenik şəraitdə hazırlanır və emal olunur. Bunu payım deyir. Payım deyir ki, şəriət qaydalarına əməl olunaraq xam malın laborator yoxlama aparılmasına tam əmin ola bilərsiniz və əziz tamaşaçılar, bütün marketlərdən payım kalbasalarını əldə edə bilərsiniz. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidə. Əgər uşağınızın yaddaşında problem varsa, kəkələmə problemi varsa, nitqdə gerilik varsa nə edəcəksiniz? Narın Uşaq Psixologiya Mərkəzinə gedəcəksiniz. Gəncədə 9-cu mikrorayonda, Xalqlar Dostluğunda, gənclikdə filialları var. Digər bir sponsorumuz Ayten Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Tüp bəbək süni mayalanma deyəndə ağla ilk gələn kimdir? Təbii ki, Ayten Səfərovadır. O nömrə birdir. Bunun altını cızaraq mən söylüyürəm. Azərbaycanın həm ağır ginekoloji əməliyyatlarında, həm də minlərlə anaya övlad bəxş edən bir həkim kimi hal-hazırda da tüp bəbək və süni mayalanmada böyük endirim var. 3500 manatdır. Tələsin Ayten xanımın mərkəzinə. Digər bir təşəkkürüm var Cahid Şabbazova. Qeyd edeyim ki, Cahid Şabbazov göz xəstəlikləri lazer cərrahiyyəsi mərkəzi də eksimer əməliyyatları, gözdə qara su, mirvari, çəp gözlülük, eynəkdən 2 dəqiqə içərisində azad olmaq. Bax, bu kimi əməliyyatları həyata keçirir və bir daha vurğuluyuram, o bir cərrahdır. Gözünüzdən su gəlirsə, gözünüzdə nəsə ağrı varsa, bunun üçün poliklinikalara yaxınlaşın. Gedib Cahid bəyin vaxtını almayın, yazıqdır. Yüzlərlə insana yardım edir, gecə gündüz yatmır. Ona görə bir daha deyirəm, əziz tamaşaçılar, bax, bu cür əməliyyatlar üçün Cahid Şahbazova müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Mehtiabad Ticaret Mərkəzidir. Türkiyədən və Avropadan yeni məhsullar, qadın, kişi, uşaq geyimləri gəlib. Odur ki, vaxt itirmədən Mehtiabad Ticaret Mərkəzinə gedin, büdcənizə və zövqünüzə uyğun həm geyim, həm kosmetika və parfüm, həm ev avadanlığı əldə edə bilərsiniz. Xüsusi endirimlərlə təqdim olunacaq. Mənim ürəyim, canım, digər sponsorumuz İlğım Ədviyyatlarıdır. Mənimki təbiidir. Hər şey təbii, orqanik. Və qeyd eləyim ki, mən danışanda ədviyyatlardan üzüm gülür, Dulce Gold'dan danışanda üzüm gülür. Niyə? Çünki mən istəyirəm ki, biz sağlam olaq və sağlam qidalardan istifadə edək. İlğım ədviyyatları Hindistandan, Vietnamdan çubuq halında gətirilir, üdülür, istiot, sarı kök, darçın, mixək, zəncəfil, sumaq, hil, raziyana və ilğım şirkəti tərəfindən də qablaşdırılır. Ən gözəl, ən orqanik, ən natural ədviyyatlar ilğıma məxsusdur. Bunun altını cızaraq xoş gedəm Hidayət qızı sizə söylüyür. Gedirsiniz marketlərə, yalnız ilğım ədviyyatlarını alırsınız. Fitaton xınalarıdır digər sponsorumuz. Qeyd edim ki, qış aylarından sonra bizim saçlarımızda zədələnmələr, saç qıranlar parlaqlığını itirir və bunun artıq çarəsi var. Fitaton xınalarını əldə edəcəksiniz. Qeyd edim ki, fitaton xınaları saç köklərini qidalandırır, möhkəmləndirir, saçların tökülməsinin qarşısını alır, saç qırılmasını azaldır, hətta baş dərisində olan kəpəklənməni belə azaldır və bütün market və apteklərdən əldə edə bilərsiniz. Və mənim yenə üzüm gülməyə başladı. İndi Tahir müəllimin anasının da üzü gülməyə başladı. Çünki o da mənimlə birlikdə başlayıbdı. Dulce Gold Amerikada istehsal olunur. Amerikadan gətirilir. Tam təbii sarı kökdür, əziz tamaşaçılar. Bütün xəstəliklərin dərmanıdır. Xoş gedəm, sən niyə belə üzlərin gözəldir? Nəyə görə həmişə gözlərinin içi gülür? Kədərli olanda da xoşbəxt görsənməyi bacarırsan, Dulce Gold'a borçluyam. Nənə deyilədim. Gelib görə bilmirəm. Xayiş edirəm, bir gün, neçə ildi məni dəvət edir, evə gedə bilmirəm. Bir gün bu Zəngilan aşı dəmlə gəlim kökəlim, Şafa xanım eşidib dəli olacaq. Günel Bayramlı da oradan dəli olacaq ki, bu neyinir? Biz bunu arıqladırıq. Dulce Gold, qeyd edeyim ki, tam təbii sarı kökdür, əziz tamaşaçılar. Səhər bir, axşam bir tablet içirsiniz. Bu bütün xəstəliklərin dərmanıdır. Ən əsası, xərçəng xəstəliyinə yox demək istəyirsinizsə, Dulce Gold. Bunu sizə xoş qədəm deyir. Mütləq alın və Sübhanə. Mənim canım Sübhanə. İzləyəkmi şahin sujeti. Sadirzadə Sübhanə. Türkmənistanda yaşayıram. Atamı axtarıram. Valideynlərim Türkmənistanda tanış olublar. O vaxtlar atam musiqiçi kimi dostunun yanına bizim şəhərə gəlib. Elə orada da anamla tanışlıqdan sonra rəsmi surətdə ailə həyatı qurublar.
Mən və qardaşım dünyaya gəlmişik. Ailəmiz Azərbaycana köçüb, bir müddət burada yaşadıqdan sonra yenidən anam və iki uşaqla Türkmənistana qayıdıb. Son illərə qədər atam bizimlə əlaqəni kəsməyib, gəlib gedirdi, maraqlanırdı. Ancaq həmişə yaşadığı ünvanı bizdən gizlədirdi. Bəzən Rusiyada, bəzən Azərbaycanda yaşadığını deyirdi. Artıq 10 ildir ki, atam haqqında heç bir məlumat ala bilmirik. Onun başına nələr gəlib, hamısından xəbərsizik. Düşünürəm ki, onun vəziyyəti yaxşı deyil. Bəlkə də xəstədir, ya da başına nəsə gəlib, bilmirəm. Amma çox istərdim ki, onu sağ və salamat ayaq üstündə görüm. Şüphanəm, atanı sağ və salamat ayaq üstə görmək istəyirsən. Kimdir ata sənin üçün? Hər şey. Hər şey. Anan hardadır? Anam yox, vəfat oldu. 2009 senəsində. Necə? 2009 senəsində vəfat oldu annem. 2009-cu ildə? Evet. 2009-cu ildə xərçəng xəstəliyindən vəfat edibdi. Allah rəhmət eləsin. Sağ olun. Və sən indi təksən. Bacın, qardaşın, kimin var? Bir qardaşım var benim. Bir qardaşım var. Evet. O hardadır? Türkmenistan'da. Türkmenistan'da. Evet. Yine hiç olmasa o var. Sənə dəstək verir. 9 ildir dedin, görmürəm. Niyə bu 9 ildə məhz indi axtarmağa qərar verdin? Çünki bekliyordum hər zaman, bəlkə arar deyə bekliyordum. Bəlkə zəng edər deyə. Evet. Bəlkə axtarar deyə, hə? Evet. Bilirsən, qızım, bəzən elə valideynlər var ki, mən açıq bunu deyəcəm, onları axtarmağa dəyməz. Onları axtarmağa dəyilməz. Amma yaxşı, bu görüşdüyüm müddətdə anan deyirdi ki, atan niyə ayrıldı, niyə getdi, niyə bizi atdı? Yox, heç demədi. Onlar zaten yaşamadı. Zaten biz Bakü'deydi ki, onlar ayrıldı. Annem çünkü Türkmenistan'da karar verdi yaşamaya. Babam da her zaman Bakü'ye getirecekti ama annem istemedi. Ananın ölümünden haberi oldu mu? Oldu. O ölümünden haberi oldu ama... Aradı bizi. Ama son kez... ondan sonra. Yok, kaybettik. Doğru mu? Yəni, niyə bizim ekspertlərimiz, mən əziz tamaşaçılar, bax, hamıya icazə verirəm danışmağa, hətta aparıcılıq da verirəm. Amma mənlik deyil. Mən sizinlə razılaşmıram. Deyirsiniz ki, yox, yox, aparıcılıq da yox. Aparıcılıq heç həvəsim də yoxdur. Bucaq Tahir bəy. Amma deyirsiniz ki, elə valideyni var ki, onu axtarmağına dəyməz. Mən onunla razılaşmıram. Valideyn valideyndir. Və hər bir uşağın da hüququdur ki, o valideynini tanısın, bilsin kimdir. İndi valideyn ona baxıb, baxmayıb. Əlbəttə, əlbəttə, Tahir Məlim, mən tanımalıdır. Onun söz gəlişi deyirəm. Amma bu bir axtarış proqramıdır. Bəli. Mənim ixtiyarım yoxdur ki, onlara deyəm ki, bizə müraciət etmə. Yox, hər cür. Valideyn elə bir, nə bilim, məxlul, necə Amma deyim ona? Varlıqdır, bizim seçmə, məxluq yox, varlıq. Varlıqdır ki, bizim onu seçmə hüququmuz yoxdur. Valideyn. Sübhanəm. Ata, amma bir qohum əqrabalarından kimisə xatırlayırsan, mikrofonu götür, çünki işləmir. Bəli. Ablası, biliyordum ablası var, onun da yaşıyor mu, yaşamıyor bilmiyordum. İstərdim ki, görüşəsən onlarla. İstərdim təbii ki. İstərdim bir ablası onun... vardı çünki, başqa kimsə yoxdur. Bura gələrkən bu 9 ildə düşündüm ki, bəlkə atamın başında bir iş var, bəlkə atamın başına bir iş gəlibdir. Hiç de öyle düşünüyorum. Çünkü atan sevirdi seni. Biliyorum, çok seviyordu beni. Sevilen bir insan niye kızına... Bir şey olmasa zaten arardı. İşte bir şey olmuştur belki, ondan aramıyor. Gel, mesela bir şey değil. Atan, hakikaten de düzgün fikirleşirsen. 2014. yılda...
zamanlarda aradım ben kendimi. Hep itik adreslerde buldum sevdiklerimi. Hep itik adreslerde buldum sevdiklerimi. Aman aman dostlarım. Neveleri olduğundan bile haberi yok. Buldum sevdik. 2014-cü ildə atam dünyasını dəyişir və yəqin indi bütün tamaşaçılar kimi hər kəsin gözü o qapıdadır, deyilmi? Hər kəs deyir ki, əgər bu ata ölübsə, bunun bacısı var. Bunun ata, dayısı var, əmisi var, nə bilim kimi var, nəyi var, nəsli var. Yəqin onlardan biri bu dəqiqə o qapıdan girəcəkdir, eləmi Sübhanə? Gözləyir. Mənim üçün bu gün, bu 5-ci gün, ən belə deyək, bu həftə içərisində ən ağır mənim üçün olan bu 5-ci günkü verilişdir. Niyə? Mən o əlil arabasına gələn uşaqları gördüm. O əkiz qardaşını qucağında, eyni yaşıtda olan əkiz qardaşını qucağında gətirən balanı gördüm. Mən Aynur'un taleyini açacağım biraz sonra. Mən sənin atanın ölüm xəbərini verdim və indi də deyirəm ki, bütün nəsil səndən imtina etdi, Sübhanə. Bütün nəsil səndən imtina etdi. Nədir bu qızın günahı? Yaranmışam daşdan mən. Nədir bu qızın günahı? Neyinibdi bu qız sizə? Ay əmilər, ay bibilər. Sevinmək əvəzinə ki, yadları gəlib burada qucaqlayan dostları gördünüz. Yad insanlara sahib çıxanları gördünüz. Hollandiyadan, New York'dan başqalarına əl tutub əlil arabalarını öz ciblərinin pulu ilə göndərənləri gördün. Qardaşın, öz qanın, öz və bir qadın. Od yoxdur, təpər yoxdur. Qeyrət yoxdur ki, gələ sahib dura, deyək ki, sən mənim kəsiyimsən. Sən mənim bir parçansan. Canımda od yoxdur. İş adamı kimi, iş qadını kimi gəlsəydi, olmayan qohumlar da yığışacaqdı. Onlar sadəcə olaraq... Bildilər ki, elə bildi başa düşdülər ki, Sübhanənin onlara ehtiyacı var. Çox təəssüf. Heç kimsə gəlmədi Sübhanə üçün. O qədər üzgünəm, əziz tamaşaçılar. Verdilər bir, deyərdi ki, sənin əqraban var, sən bizim balamızsan. Nə qədər daşır əhlidir bunlar. Heç kimsən yoxdur sənin Sübhanə. Ablası vardır. Ablası var mı? Heç var. Nə ablası gəldi, nə amcan gəldi, nə qohum əqraban. Hamısı dedi ki, bizə o lazım deyil. Allahı ki var. Nə oldu Aynur? Nə oldu? Tək mi? Baxdın Sübhanəyə üzüldün mü? Gəlsin mənim bacım olsun. Ay canım. Gözəl, nə gözəl. Vallahi. Alqışlayın Aynuru, onun ürəyini, ona tərbiyə verən o qadını, əllərini öpürəm sən. Əllərini öpürəm ki, belə bir qız tərbiyə etmirsən. Sponsorlarımıza təşəkkür edim. Baş sponsorumuz Medeira Hospitalıdır. Medeira Hospitalına təşəkkür edirəm. Bugün iki doktoru bizim studiyamızın qonağı idi. Biri, deməli, uroloq-androloq, tək uroloq-androloq Fəxri Quliyev və Rəhimə Atəş. Rəhimə xanım da yenə də deyirəm ki, Azərbaycanın tək nömrə bir fizioterapevtidir. Bunu xoş gedəm Hidayət qızı sizə deyir.
Gəlin bura. Bir nəfəri sən axtarıramla göndərmişdim. Allah razı olsun. Nə inədiniz? De görüm. İstəyirsiniz mən de. Deməli, ağrıları çox idi xəstəmizin. Bizə müraciət eləyəndə bel, boyun ağrılarından əziyyət çəkirdi. Ayağa vuran ağrılarımız var idi. Bəli. Bir də bunu deyəcəm. Biz fizioterapiyada müalicə eləyəndə bugünkü gün həqiqətən çox... Bugün bütün inkişaf eləmiş ölkələrdə istifadə olunan avadanlıqları yapmışıq. Bunlar çox önəmlidir. Onu gördün mən. Bəli, bəli. Hani, deməli, Medeira Hospitalında Rəhmə xanımın rəhbərliyi etdiyi o mərkəz ki bəli. Var, inanılmaz. Mən çünki o rehabilitasiya mərkəzlərinə getmişəm. Tamaşaçılar bilir, mən Kamil üçün getmişdim, Əsmər üçün getmişdim Türkiyədə. Elə bir mərkəz Azərbaycanda heç yerdə yoxdur ki, hansına ki, deməli, Rəhmə xanım rəhbərliyi eləyir. Biraz tez qısa deyək. Bəli, bəli. Ona görə və biz ən önəmlisi dərmanlardan istifadə etmirik. İynə dərman olmadan, xüsusi proqramlarla, avadanlıqlarla müalicəmizi eləyirik və 15 gün ərzində nəticəmizi aldıq. 15 gün ərzində bəli. Nəticəni aldın mı? Yeriyirsən mi? Bel ağrısı yox mu? Xoş gələn xanım, çox sağ olun, çox minnətdarım, çox gözəlim, çox yaxşıyam. Çox gözəl olmağına gözəlsən. Böyük effektini gördüm. Yaxşı mənada, yaxşıladığım mənada deyirəm ki, yeriyirsən, çox, çox gəzirsən. Yaxşı, bəli, bəli. Deyirəm ki, o qədər ağır idi vəziyyətim. Çox gəlin, Rəhmə xanımı alqışlaya. Mən əvvəlcə sizə çox böyük təşəkkür edirəm. Çox sağ Rəhmə xanıma çox təşəkkür edirəm. Əgər zərrə qədər bizim deməyimiz varsa. Orada mənə qulluq edən Gülnar xanıma təşəkkür edirəm. Allah hamınızdan kömək olsun. Çox sağ olun. Buyurun. Çox sağ olun. Öpməsəm heç kəs getmir. Əyləşin. Çox təşəkkür edim Rəhmə xanıma və qeyd edeyim ki, Rəhmə xanım Azərbaycanın tək fizioterapevtidir. Bunu hər kəs bilsin. Mən bu arada Fəxri bəy. Ay, mənim 4 urolog, androloqumdan biri. Deməli, atam mənə yazıbdı ki, qızım, məndən pul götürmədi, mən xahiş edirəm. Siz pulsuz, parasız insanlara yardım edirsiniz. Onu mən indi göndərdim. Dedim ki, bizim mənim sürücüm indi apardı. Elə deyil, elə deyil. Sizin elədiyinizin qarşılığında... Yox. Xahiş edirəm sizdən. İndi o pul Medeira Hospitalına aparılacaqdır. Siz burada o pulsuz kömək edin imkansız insanlara. Mən maaş alıram. Mən o əmək haqqımdan atamın yoxlama pulunu, yoxlamadan keçmə pulunu verməyə qadirəm. Bu insanlara yardım edin. Siz bunlara yardım edin. Çox təşəkkür edirəm sizə. Digər bir sponsorumuz Merinos Mebeldir. Qeyd edim ki, indi Merinos Mebeldə yataq, qonaq və divan dəstəyi bir arada cəmi 3950 manatda əziz tamaşaçılar. Mebel yataq dəstəvana qonaq dəstəyi hədiyə edilir. İstədiyiniz yataq dəstəyi ilə birgə hədiyə edilən qonaq dəstələri arasından seçim etmək imkanı yaradır Merinos sizə. 1 plus 1 kampaniyasından yararlanın. Babək prospekti 64 Xırdalan Şəhəriyyə Ticarət Mərkəzindədir şöbələri. Birinci gün kim olacaq bizdə? Ölkənin ən önəmli göz doktoru, nömrə birimiz, insan kimi, həkim kimi Cahid Şahbazov olacaqdır. Ona görə gözündə problemi olanlar studiyamıza gələ bilərlər. Bu, o cümlədən eksimer əməliyyatı, mirvari suyu, gözdə, katarakta, eynəklərdən xilas olmaq istəyənlər də Cahid Şahbazovun yanına gedə bilərlər. Narınçıq Psixologiya Mərkəzi, autizm şiddətinin ölçülməsi, o cümlədən uşaqlarınıza kəkələmə, nitqdə gerilik, yaddaşda problemlər varsa Narınçıq Psixologiya Mərkəzinə gedin. Aytən Səfərova Sonsuzluq Mərkəzinin digər bizim sponsorumuz. Qeyd edeyim ki, Aytən Səfərovanın mərkəzinə hal-hazırda 3500 manatdır tüp, bəbək və süni mayalanmaq. Tələsin, əziz xanımlarımız. Mehdiabad Ticarət Mərkəzi. Qeyd edeyim ki, Mehdiabad Ticarət Mərkəzinə mütləq getməlisiniz. Çünki Türkiyədən qadın, kişi, uşaq geyimləri gətirilibdir büdcənizə və zövqünüzə uyğun. Həm geyim, həm kosmetika və parfüm, həm ev avadanlığı əldə edəcəksiniz. Digər bir sponsorumuz İlğım Ədviyyatlarıdır. Əl dəymədən, qatqısız olaraq bütün bax o ədviyyatlar ki var, hər növ ədviyyat istiyor, sarkök, darçın, mixək, zəncəfil, sumaxil, rayziyana ilğım şirkətinə üyüdülür və qablara yerləşdirib marketlərə verilir. Fitaton xınaları qış aylarında zədələnmiş, parlaqlığını itirmiş saçlarınızı əgər yenidən canlandırmaq istəyirsinizsə fitaton xınaları alın. Fitaton xınaları saç köklərini qidalandırır, möhkəmləndirir, saçların dökülməsinin qarşısını alır, saç qırılmasını azaldır, bütün market və apteklərdə satılır. Kontakt Home'du
oldu digər bir sponsorumuz. İlkin ödənişsiz məişət texnikası və televizorlar. 18 aya qədər faizsiz kredit, smartfonlar 12 aya qədər faizsiz kreditlə əldə etmək imkanı yalnız kontaktumdadır bilirsiniz. Kontaktuma sadəcə 0 manatla gedirsiniz. Samsung, Hoffman, LG, Panasonic və digər məişət texnikalarını əldə edə bilərsiniz. Payım kalbasaları deyir ki, yüksək keyfiyyət, zəmanət və qabaqçıl texnologiya ilə ölkədə, Azərbaycanda halal qida istehsalında biz payım olaraq nömrə birik və payım kalbası və ət məhsulları sağlam sanitar gigiyenik şəraitdə hazırlanır, emal olunur, şəriət qaydalarına əməl olunaraq xam malın laborator yoxlama aparılmasına tam əmin ola bilərsiniz. Bütün marketlərdə var. Digər sponsorumuz uzman urolog, androlog, cərrah Bəxtiyar Hüseynovdur. Yaş həddindən asılı olmayaraq uşaqlarda, böyüklərdə, qadınlarda, kişilərdə bütün növ uroloji xəstəliklər, böyrək daşları xəstəliyinin müalicəsi və endoskopik yolla lazerli əməliyyatı kəsiksiz və qansız həyata keçirilir. Kişi sonsuzluğu müalicəsi, androloji xəstəliklər, uşaqlarda uroloji və androloji xəstəliklərin müalicəsi, urolog, androlog Bəxtiyar Hüseynov tərəfindən həyata keçirilir və təbii ki, dietoloq Şəfa Yadigarova. Əgər sağlam arıqlamaq istəyirsinizsə, Azərbaycanda gedə biləcəyiniz ünvan Şəfa Yadigarovadır. Gedəcəkdi Tahir müəllim, o da getməyib. Dulce Gold'a təşəkkür edəcəm. Tam təbii sarı köktür. Amerikada istehsal olunur, Amerikadan gətirilir. 012-929-a zəng edin, birbaşa evinizə gətirilsin. Bugün də geyinimin yarısı özümə aiddir, yarısı da X-Lady-yə aiddir. İndi bilmirəm kimə təşəkkür. Özümə də təşəkkür edirəm, X-Lady-yə də təşəkkür edirəm. Askar Otel'ə də minnətdaram ki, bizimlə, deməli, əməkdaşlıq edir. Gəl. Deyim ki, Süphanə, sənin bacın mənə. Bunu biləsən. Və Aynuru. Aynur, mən sənə xəbər verə bilməyəcəm. Həqiqətən, əziz tamaşaçılar, bu elə bir xəbərdir ki, Aynur üçün. Bütün media, mən hətta deyirəm ki, yəni elə bir yer olmayacaqdı ki, Aynurdan danışılmasın. Bu xəbəri sənə verə bilmirəm. Niyə verə bilmirəm? Və hətta sənə də deyirəm ki, özün tanış ol. Biləcəksən. O ata və o ana kimdir? 32 il əvvəl atılıbdı. Mən o xalanın üzünü görmək istəyirəm. Mən ananı görmək istəyirəm. Mən hələ ki, onu bugün sənə verirəm. Aynur, sən oxu. Aynur ata-anasızdır. Ona baxan bax, o qəhrəman qadın orada oturur. Bütün bunlardan sonra, bu yazılandan sonra, bax bu yazılandan sonra, Aynur, sən o ananı axtarmaq, o ailəni, o xalanı görmək istəyirsən? Anamı görmək istəyirəm. Anamla görüşmək istəyirəm. Mən anamla görüşdürün, zəhmət olmasın. Görüşmək istəyirsən? Bəli. Ana necə, görüşmək istəyirmi? Ana xarici ölkələrin birindədir. Xala buradadır ki. Onlar buradadır ki. Amma mən sənə söz verirəm, səni o qadınla üz-üzə gətirəcəm. Aparacağım səni. Hətta bugün alın mənim biletimi, Şahin. Mən onları da gözləyirəm. Sakit. Bugün gedirəm, bax bilet aldır dedim. Sakitləş. Anan səyyarədir, mən də xalan, həm qafı verir qoyur. Sən bu yazılandan sonra istəyirsən onu. Anamı görmək istəyirəm. Anamı görəcəm. Gör. Vallahi day nə deyim, mən onda birinci gün görüşmək ümidi ilə biletimi aldırın Şahin. Birinci gün görüşmək ümidi ilə bugün gedəcək. Sən axtarramı izləyə bilməmsiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat sən axtarramı izləyəcəksiniz.